Salam, hər vaxtınız xeyir, əziz Azad Söz səhifəsinin izləyiciləri, əziz azərbaycanlılar. Bu gün belə bir debat təşkil edirik. Debatda iştirak edən insanlar, keçmiş deputat Etibar Hüseynov, onu lider televiziyasında statın sonu verilişindən yəqin ki, xatırlayırsınız. Və ictimai fəallar, mən Tural Sadıqlı və Fransada yaşayan ictimai fəal, Məhəmməd Mirzəlidir, hamınızı xoş gördük. Bu debat təşəbbüsü keçmiş deputat Etibar Hüseynovdan gəldi. Bizə yazaraq bildirdi ki, sizinlə canlı yayında görüş təşkil etmək istəyirik, danışaq. Siz hər zaman danışarkən yalnız bir tərəfli danışırsınız, bir tərəfdən fikir bildirsiniz və imkan verim bərabər debat əsnasında insanlar doğruları görsün. Etibar bəy, xoş gördük sizi. Məhəmməd, səni də xoş gördük. Etibar bəyin bizə də sualları var idi və o sualları bizə ünvanlamaq istəyirdi və ona görə də Azad Söz səhifəsində belə bir imkan yaratdı. Bilmirəm, Etibar bəy, yəqin son zamanlar mən sizi Azərbaycan televiziyalarında, efirdə çox zaman görmürük. Düşünürəm ki, bu bir yaxşı bir şans oldu Azad Söz səhifəsində də sizə yayım imkanı yaratdıq. Buyurun, sizin suallarınız var idi. Mən də ilk növbədə bütün izləyicilərinizi salamlayıram və sizə də ilk növbədə mənə dəvətimi qəbul etdiyinizə görə öz təşəkkürümü bildirirəm. Və ümidvaram ki, söhbətimiz kifayət qədər mədəni çərçivədə gedəcəkdir. Hər hansısa çərçivələri, qırmızı xətləri keçməyəcəyik, ən azından ona görə ki, yüzlərlə, minlərlə insan istəyir. Mən ilk sualımı və ilk olaraq qeyd edeyim ki, Tural bəy, biz yəqin ki, saatlarla, bəlkə də günlərlə durub burada mübahisə edə bilərik. Amma elə eləməliyik ki, yəni, tamaşaçılar da çox bezməsinlər, çox uzun olmasın söhbətimiz, yorucu olmasın. Mənə biləm ki, bir saat ərzində bu ünlü kifayət edəcək və əminəm ki, biz gələcəkdə də bu söhbətlərimizi davam etdirəcəyik. Məhəmməd bəy deyəsən, bəyək dedi ki, tələsik biraz, ona görə mən iki növbədə sualı hər kincə ilə vurmalıyacaqdan. Bu son günlər, son aylar deyək, xüsusilə fəaliyyətinizdə radikallıq hiss olunur. Yəni, özünüz də yəqin ki, inkar eləmişsiniz ki, ümumi qəbul olunan qırmızı xətləri adlayırsınız, keçirsiniz, çox ifrata varırsınız. Mən bunun səbəblərini bilmək istəyirəm ki, nədir? Sizi bu, xüsusilə də son günlər bu qədər radikallaşdı. Sual mənədirsə, mən ilk öncə bütün izləyicilər salamlayıram və suala keçmək istəyirəm. Biz bunu xalqa danışırsa, mən üzümü xalqa tut deyim də bu sualın cavabını, həm də siz eşitəsiniz. Demə, biz radikal deyirik. Niyə radikal olur? Biz, yəni, bizim siyasi fəaliyyətimiz göz önündə olur. Parisdə mitingimiz, onunla əlavə, digər Strasburqda mitingimiz, ondan başqa Əliyevdə mitingimiz radikal olmamış, sivil olmuş həmişə. Amma Azərbaycan hakimiyyətinin atdığı son addımlar, bu son elədiyi hərəkətlər insanı radikal olmağa məcbur edir. Bu gün həm Azərbaycan hakimiyyəti sanır ki, elə yalnız o kimi təqvalıya tuta bilər, o kimi tə aşağılaya bilər, o kimi tə sındıra bilər, amma elə deyil. Azərbaycan hakimiyyəti bu gündən radikal olaraq mən üzr istəyirəm, elimizə zəng edir ki, sənin bacıları yoldan polis tərəfinə götürək. Yəni, mənim bacım günlərim Azərbaycan Respublikasının vətəndaşıdır. Mənim anam Azərbaycan Respublikasının vətəndaşıdır. Ermənistanın vətəndaşı deyil və yaxud da Fransanın vətəndaşı deyil. Hansı da digər ölkənin vətəndaşı olmadığı, Azərbaycan Respublikasının vətəndaşı olduğu halda gəlirlər mənə ya zəng edib deyirlər ki, sənin valideynləri, bacıları yoldan götürədiyi qarşıdanışıq formalı olan insanlar polislər götürəcəklər, aparıb video çəkəcəklər. Təbii ki, bunun sabahlarını İlham Əliyev desələr də, və yaxud da İlham Əliyevin önündə oturan bir kəsir desələr də, o da hər hansısa xarici ölkədə yaşasa, əlindən gələni bu hakimiyyət üçün edir. Yəni, burada mən nə radikallıq görmürəm, nə və yaxud da başqa artıq yəni, hərəkət görmürəm. İlham Əliyev elədiyi hərəkət, yəni, yəni, şəxsi qismdədir də, qisasçılıq qismdədir. Yox, qisasçılıq qismdədir. Yox, ideya davasıdır. Mən bundan əvvəllər də mən İlham Əliyevlərini mübarizə aparmışam. Strasburqda mitingimizdə. O zaman mənim şəxsi problemlərim də vardı, amma şəxsi problemlərimi burada qabartmırdım. Həmən zaman atamda tutmuşdular, amma mən yenə də Azərbaycan üçün çalışırdım. Böyük bu ilərimdə Azərbaycan üçün çalışıram, bu ilərimdə Azərbaycanın
tavanın pullarım. Burada mən Dürən Meydan TV-nin bu səhifəsində izləyirəm. Burada yazıblar. Araşdırma aparılıb və araşdırma nəticəsində məlum olub ki, 2.9 milyard ABŞ dolları həcmində bu azərbaycanlıların pulu offshore-larda yığılıb. Bunu kim eləyib? Bunu günlərin Əliyev hakimiyyətidir. Və günlərin biz də bunu çıxandırırıq. Meydan TV-nin araşdırmaları və digər araşdırmaları Meydan TV-nin araşdırması deyil, kimin araşdırması? Təşkilatların araşdırmasıdır. Ya tək meydan konkret haqqı deyə bilərsinizmi? Kim araşdırıb bunu? Kim bizə sahib? Beynəlxalq təşkilatlar almışlar. Beynəlxalq korrupsiyaya qarşı beynəlxalq araşdırmalı, araşdırması jurnalistlər birliyi var. Onlar araşdırıblar. Onlar da tək bir ölkənin jurnalistləri deyirlər, bir mövqədən çıxış eləmirlər. Onlar 140-a yaxın ölkədə fəaliyyət göstərən jurnalistlərin birgə işi nəticəsində ortaya çıxır. Və bu tək erməni, mən öz fikrimi bildirmək istəyirəm. Bəzilər deyir, Soros fondunun maliyyələşdirdiyi bir təşkilatdır və yaxud da ki, kimlər ancaq Azərbaycana və Azərbaycan kimi ölkələrə, müsəlman ölkələrinə və yaxud da Türkiyəyə qarşı yönəlmiş fəaliyyətlə məşğuldurlar. Xeyr, bunların kifayət qədər, məsəl üçün, son dövrdə İsrail əleyhinə yəni, çıxacaq bir araşdırma olmuşdur. İsrailin Fələstinə qarşı törətdiyi cinayətləri və daha sonra ABŞ-ın hətta son araşdırma 2 ay bundan əvvəl olmuş araşdırma idi. Ay yarım bundan əvvəl olmuş araşdırma. ABŞ-ın PKK-ya silah satması barədə ortaya çıxarmışdı. Faktları ortaya çıxarmışdı. Yəni bu deyək ki, ABŞ-ındır ya da ki kiminsə maraqlarına xidmət edir. Elə deyil. Onlar kifayət qədər müstəqil araşdırmacı jurnalistlərdirlər və bunlar həmçinin də Azərbaycan hökumətinin offshore şirkətlərində yığılan pullarını da araşdırıblar. Bu tək bir tərəfli deyil. Onlar üçün maraqlı deyil ki, Azərbaycan hökuməti oldu, ABŞ Trump hökuməti oldu və yaxud da İsrail hökuməti oldu və yaxud da ki, hansısa Avropa ölkəsinin hökuməti. Onlar o mənafədən çıxış eləmirlər. Müstəqil araşdırmaçılar bizdə də var. Böyle kifayət qədər tanınırlar ki, nə dərəcədə müstəqildir. Ona görə bu dünyanın hər yerində olan o müstəqil araşdırmaçıların obyektivliyinə İcazənizlə bura şübhə ilə yanaşırlar, bütün elə dünyanın özündə. Nəysə, ümumiyyətlə, sizi Azərbaycanda nə qani eləmir? Nədir siz bu qədər narazı salan? Nədən narazısınız? Biz, sual mən cavab edin, sual sən cavab edirsən. Behlar bəy, yəqin ki, siz də etiraz etmirsiniz və inkar etmirsiniz. Nəyə? Avropada yaşayan Azərbaycanlı qaçqınları. Mən çox şaxəli bunların səbəblərini demək olsun, sualınıza çox şaxəli cavablar vermək olar. Yüz minlərlə Azərbaycanlı qaçqın yaşayır. Mən Almaniyada yaşayıram, yəqin ki, indi biz görüşürük canlı yayında, tanıyırsan. Və hər yeni-yeni qaçqınlar, Azərbaycanlı qaçqınlar görürüm. Hər gün demək olar, bəlkə də 10 ailə Azərbaycandan tək Almaniyaya gəlir. Bu, Almaniya olduğu kimi digər ölkələrə gedir. Rusiyaya gedən azərbaycanlılar neçə milyonda, onu da özünüz bilirsiniz. Siz özünüz məsələn niyə gedirsiniz? Deyil, qaçqınlar qoyar. Bax, məsələn, siz özünüz niyə gedirsiniz? Mənim səbəblərim biraz fərqli olubdur, siyasi səbəblərim. Yəni, biz görürük ki, Suriyadan, İraqdan qaçıb gedirlər, onlar aydındır. Bax, sizi qani eləməyən nədir Azərbaycan? Şəxsimə gələndə, mən siyasi səbəblərdən dolayı Azərbaycanı tərk etmək məcburiyyətində qalmışam. Hökumətin siyasi baskıları nəticəsində. Mən gəlməmişdən bir ay əvvəl həbs olunmuşam, hansı ki, o elə bir aksiyadakı Zaur Həsənov, yəqin xatirinizdədir, özünü yandıran Qarabağ qazisi, hansı ki, o məmur özbaşınalığına görə, Səttar Mehbaliyevin özbaşılığına görə etiraz etdi və özünü onun ofisinin qarşısında, binasının qarşısında yandırdı və həlak oldu. O aksiyada iştirak etmişdim, orada həbs olunmuşdum və mən orada olduğum zaman Müsavat Partiyasının üzvüydüm. Məni Elmlər Akademiyasında işləyirdim, mən elmi işləyirdim. Məni buna görə işdən çıxartdı. Sizin həmən vaxtı yəqin ki, deputat həmkarınız olubdur, Gövhər Baxşəliyevə. Onun məndə ərizəsi, mənim ərizəsi də var məndə. Məcbur edir ki, belə bir ərizə yazır ki, ya sən siyasi fəaliyyətini əl çəkməlisən, ya da ki, ondan sonra burada işləyə bilərsən. Və son olaraq həbs olunma ehtimalım oldu və mən ölkədən çıxmaq məcburiyyətində qaldım. Siz hətta həbs olunmuyorsunuz. Bəli. Siz hətta həbs olunmuyorsunuz da. Mən həbs olunmuşam. 17 sutqa Binəqədi təcrizxanasında həbsdə olmuşam mən. Aksiyada iştirak etdiyimə görə. İndi Turab əbə, 17 sutqa yatmağa görə insan vətənimi tərk et. Siz siyasət əqvaşılmış adamsınız. Siz gərək həbsləri də,
hər şeyi gözünüzün qabağına alıb qoşulursunuz da bu mübarizə, elə deyilmi? Ancaq bir ehtimala görə bir Azərbaycana çıxıb gedibsiniz və mən bilirəm o kamplarda gedən, buradan gedən insanların bir çoxunu şəxsən tanıyıram. Ki, kifayət qədər normal burada işləri də olub, yaşayışları da olub. Ancaq çıxıb gediblər bu gün adları da qaçqın statusu daşıyırlar. Yəni, nə dərəcədə doğrudur sizin bu mübarizliyiniz? Mənim, mən 17 sutkalı həbsə görə Azərbaycanı tərk etməmişəm. Və Azərbaycanda qalıb, Azərbaycanda həbs olunmaq və siz onunla bu sözünüzdən özünüz təsdiq edirsiniz ki, Azərbaycanda həqiqətən də siyasi fikrə, azad fikrə, azad düşüncəyə görə insanlar həbs olunurlar və mən qalıb və Azərbaycanda həbs olunmalıydım. Həbs olunmalı. Göz yummalıydım mən. Və yəqin ki, sizin tanıyırsınız, adları da sizə əksəriyyəti məlumdur. İlqar Məmmədovlu sizin həmkarınız olan, o da jurnalisti Seymur Həzidir, İlkən Rüstəmzadədir və digərləri və s. 18 yaşından ta 60 yaşına, 70 yaşına kimi insanlar var ki, bu fəaliyyətlərinə görə həbs olunurlar və illərlə həbsdə qalırlar. İlqar Məmmədov və İlkin Rüstəmzadə artıq 6-cı ilə daxil olublar həbsdə qalırlar. Bunlar nəyə görə həbs olunmalıdır ki? Mən də həbs olunmaq, olunmamaq üçün Azərbaycanı tərk etdim. Amma mən də susa bilərdim, öz fəaliyyətimlə məşğul ola bilərdim, elmi fəaliyyətimlə məşğul ola bilərdim. Və digər sahələrdən gəlir əldə etmək imkanı ola bilər. Xalifət səhifəsində olan insanlar və hamısı susurlar, danışmırlar. Yəni, bugün burada müxalifətdə siyasi partiya üzvü olan insanlar, mənim hamısı susur, heç kəs danışa bilmir, heç kəs səsini aldıra bilmir. Ehtibar bəy, indi... Qalardınız, mitiqlər olur, danışardınız mitiqlər. Məsələn, şəxsən, yəni bu tam qərəzsiz obyektiv deyirəm. Mən sizi də, elə Məhəmməd bəy də, bir çoxlarını, elə İlqar Məmməd onun özünü də elə həbsdən sonra tanımışam ki, belə bir insan var. O da o ətrafda yaranan bu haiküdən filandan sonra. Yəni mən şəxsən sizi tanımamışam. Bu yaxınlara qədər belə deyək. Sizi bir bu iqtidar üçün nəsə bir siyasi qüvvə kimi, təhlükə törədəcək bir insan kimi sizi həbs etsinlər, həyatınızda suiqəst eləsinlər. Belə bir, yəni mən elə biləm bizə baxan insanların böyük bir qismi sizi sonradan tanıyıb. 2015-ci ilin yanvar ayında İlham Əliyev Almaniyaya səfər etmişdi və Almaniyanın kansleri Angela Merkel'lə görüşdü. Berlində kanslerampda ofisinin qarşısında biz etiraz aksiyası keçirdik 3 il əvvəl, artıq 3 ilə tamamlandı. O aksiyadan sonra orada iştirak edən bəzi insanların Bakıdakı ailələrinə təcrüb olundu. Mənim atam və qardaşım da həbs olundu. Qardaşım həbsdə qaldı, atam bir gün sonra həbsdən buraxıldı. Qardaşım da bir həftə sonra apellyasiya məhkəməsində həbsdən çıxdı. Hansı ki, onu narkotik ittihamı ilə kilo yarım marifana maşınında göyə tapılmışdı. Amma bir həftədən sonra çıxdı. Yəni bu absurd deyilmi sizcə ki, kilo yarım narkotiklə tutulur və sonra bir həftədən sonra çıxır. Yəni bu narkobom baron kimi bir şey hesab edirlər bunu. Burada siyasi sifariş olduğunu yəqin ki, həm həbs olunmada, həm də həbsdən azad edilmədə siyasi sifariş olduğu açıq-aşkar bilinir. Söhbət gəlincə mənim Azərbaycandakı fəaliyyətim digər müxaliflər siyasətlə məşğul olanlar yoxdurmu ki, onlar da həbs olunurlar, onlar həbs olunmurlar artıq məsəl üçün də qalıb deyirsiniz. Əgər mənim fəaliyyətim, indiki mənim fəaliyyətim, bizim fəaliyyətimiz əgər təsir edici olmasaydı, onlar qədər, orada bəzi insanlar kimi, onlar qədər təsir edici olmasaydı, indi siz onlara debat təklifi etmişdiniz və onlarla debat keçirirdiniz, bizlə yox. Səhv edirəm sizcə. Yəni, bizim insanların fikirlərini dəyişməyə, təsir etmək imkanlarımız daha çox olduğu üçün və siz də bizi bir tərəfli mövqe nümayiş etdirən, insanlara yalnız öz fikirlərini çatdırmaq istəyən bir tərəf kimi qəbul etdiyiniz üçün də bizimlə canlı debatdasınız da, biz müzakirə aparırıq. Yoxsa digər insanlarla çıxardığınızda, baxmayaraq ki, bizi təhqir edən insanlar kimi qəbul edirlər, daha çox söyən insanlar kimi qəbul edirlər, mən söyüş demirəm, ümumiyyətlə, heç bir çıxışımda. Amma siz yenə də bununla razılaşdınız və... Məhəmməd bəy, məsələn, o addımları ilə qəbul edirsiniz o siyasi mübarizə üsulunu ki... Mən söz demirəm ki, mən şərəfsiz deyirəm, şərəfsiz nə zaman mı, yəni söz siyahında o şərəfsizliyiz, alçaq, nə zaman mı, yəni bu? Siz də Milli Məclisdə nə var, nə zaman sonra ki, mən şərəfsiz deyirsiniz? Mən sizi Lider TV televiziyasını izləyirsiniz, statın sonunda. Allahımızda yalnız kimisə var, yox, açıq şəkildə söylemək demək. Etibar bəy, ayaq yoluna yapışdırmaq filan. Yəni, siz nəzədir, əziz qardaşım, bu bir hərəkət eləyəndə
bunun adekvatını, karşılığını gözümü alırsa, düzdür. Mən əgər Tural bəyə sizə söyləyirəmsə, hansı dərəcədir. Bilməliyəm ki, bunun 2 qatı, 10 qatı mənə qayıdacaq. Və mən o söhüşü qəbul eləməyə hazıramsa, onu söyləyirəm. Yaxud onu itəliyirəmsə, bilməliyəm, o da mənə itəliyir. İndi sən o adımları atırsan və bir çox hallarda özünü qəhrəman kimi göstərmək istəyir. Gör ki, böyük bir iş görsən, o Almaniyada olan yüzlərlə, minlərlə insan bunu heç kəs eləyə bilmirdi. Biraz sən eləyirsən, buna heç kəsin əlindən gəlmir. Və sabahları, mən də sənə deyirəm, Fransada yaşırsan, dəxili yoxdur. Və sabahları tutaq ki, adekvat olaraq sənin, tutaq ki, sənin valideynlərimin də şəklini apardılar. Həmən o, sən indi yenə təmiz tualeti yapışdırsan, bir eybəcə tualetini eybəcə yerinə yapışdırsalar. Yəni, sənin elədiyin nə qədər qəhrəmanlıq, görək ki, orada olan minlərlə insan, heç kəs bunu bacarmadı, sən bacarmadın. Xeyr, bacarmadın. Mən miting edirəm Parisdə. 70 min insan yaşayır Fransada. Miting edirəm Parisdə. 15 nəfər adam qatdı. Təsəvvür edirsiniz, siz deyirsiniz ki, bacarmı, heç kəs bacarmı. Mən yanımda minlərlə Azərbaycanlı var. Bu günlərim Azərbaycan səsini çıxartmır. Deyir, səhə baxıram, anı tuturlar, atı tuturlar. Mən niyə səsini çıxartmadım? Deyir, mən anı tuturlar. İcazə verin, mən də bir-iki kəlmə deyim bu barədə. Etibar bəy, siz dediniz ki, Məhəmməd, məsəl üçün... Mən araya kəsildi, Məhəmmədin cavabını işitə bilmədim. Yox, cavab verəcəm indi, Tural danışsın. Son cümlə, Deyirsiniz ki, bəs sən düşünmürsən ki, sən filan kəsin şəklini oradan asanda və yaxud da kimsə təqdir edəndə adekvat sənə də başqa cür adımlar atılacaqdır, sənə də qarşı olacaqdır. Bunun cəzası, yəni məsələn, bu hər hansı bir təqdir edib, tutalım ki, təqdir edibdir. Mən üstə işlə bilmirəm. Onun, sizin dəsən internetdə biraz zəiflik var, yenidən... İndi eşidirəm. Aha. Bu... Yenidən qayıdıram, mən cavablandırıram. Siz deyirsiniz ki, Məhəmməd, təhqir edirsən və kimisə söhürsən. Mən eşitirsiniz. Bəli. Bəli. Etibar bəy, Məhəmməd eşitirsən sən mənim. Eşitirəm mən sən, Tural, tamam belə yaxın Etibar bəy. Etibar bəy, nəsə internetində... Yaxşı deyil, internetində problem var. Etibar bəy deyir ki, burada izləyicilər bizi seçir. Deyir ki, sən deyir, bunu eləyəndə düşünməlidir ki, sən cavab verir. Etibar bəy öz dilinə demək istəyir ki, yəni ki, bugünlərin sənin valideynləri o eləyirlərsə, bunu haqq eləyirlər. Bunu Azərbaycanlılar görür də yəni burada. Etibar bəy öz sözü ilə belə deyək də, yəni mən Lordin özün vurmağa çalışır. Yəni öz tərəfin vurmağa çalışır. Yəni Azərbaycan hakimiyyətinin tərəfin vurmağa çalışır. Bu günlərin mən burada gələrəm, hər hansısa təqdir edib söz deyirəmsən bunlara. Kesinlər, mən deyirsinlər, dünya məhkəməsinə. Və yaxud da Azərbaycan məhkəməsi. Azərbaycan məhkəməsi vasitəsilə mən göndərsən Fransa məhkəməsi. Cəzalandırsınlar məni. Şəxsən mənim özümü cəzalandırsınlar. Yoxsa mənim bünəm atamı tuturlarsa və yaxud da anamı tuturlarsa, Etibar bəy deyən kimi mənə bunlar belə cavab vermək istəyirlərsə, bu yanlışdır. Çünki Stalin devrində Stalin kimisə atasına, oğluna görə atasını tutmayıb, atasına görə oğlunu tutmayıb. Yəni, bu günlərim amma Azərbaycan hakimiyyəti Stalin rejimindən də bərbad bir vəziyyətdədir ki, bu günlərim. Məhəmməd kimi bir 24 yaşında bir gəncin atasını tuturlar və yaxud da mənim səs yazıları mənə göndərib. O səs yazıları mən paylaşacağam mətbuatda, bu günlərini paylaşılacaq. Mənə deyir, sənə deyir, Lapşin kimi gətirsin, Azərbaycanlılar ilə. Mən dedim, gətirsin, aparın. Əgər dedim, əlinizdən gəlirsə, siz bunu bacarırsınızsa, bacarınız varsa gətirsin dedim. Sonra atamı çağırdılar, polis bölməsində deyirlər ki, bizim onu öldürtdürməyə əlimiz var. Atam deyir ki, öldürə biz gözünü öldürürüm. Bu günlərim Azərbaycan hakimiyyətində bir çıxı deyir ki, sən elinizin hərəkətə qarşı sədə düzürək deyir. Və Etibar bəyin sözündən çıxır ki, Azərbaycan hakimiyyətində atamı anamı tutmaqla bu, yəni ki, yəni Azərbaycan hakimiyyəti düz və yəni əla iş görür. Yəni Azərbaycan hakimiyyəti super iş görür. Amma Etibar bəyə mən buradan səslənmək istəyirəm ki, Etibar bəy siz də bunları istəyir. Siz də qələminizi götürüb yazanda əlinizi vicdanınızın üzərinə yazıb qoyub yazırsınız. Həmən vaxtı niyə yazmırsınız ki, Məhəmməd Mirzəli adda bir yazın elə, mən başlıq yazdım, başlığı belə yazdım. Yazın, sizin dilə deyirəm, Ayan, Məhəmməd Mirzə adlı bir şərəfsizin günahına görə onun atasının, anasının, bacısının, yeznəsini tutub apardılar polis bölməklə. Mən demirəm, siz yazın, ev yoxdur, mən şərəfsizsiz deyim, problem yoxdur, mən onu qəbul edirəm. Şərəfsiz deməklə mən şərəfsiz olub deyirəm ki, amma İlham Əliyev mən şərəfsiz deməklə İlham Əliyev şərəfsizliyi qəbul edir, çünki bu mənə atalanamı tutur. Amma mən Azərbaycan xalqına qarşı hər hansısa bir şərəfsizliyə addım atmamışam. Azərbaycan xalqına qarşı heç bir yanlışım yoxdur. Yəni, bu günlərin mənim çıxışlarım, bu günlərin bizim danışdığımız sözlərin hər biri Azərbaycanlıların gələcəyi üçündür. Mən istəmirəm Azərbaycanlı bu günləri kölə kimi yaşasın. Mən istəmirəm ki, hər hansısa bir Azərbaycanlı getsin 130 manata, səhər saat 8-in axşam saat 10-a qədər çalışsın. Nökərçilikdir bu. Hansı dövlətdən danışırsınız?
dövlət adı vətəndaşını belə saxlayır. Mən gəlmişəm, mən bu ölkənin vətəndaşı deyirəm, Fransanın vətəndaşı deyiləm. Amma Fransız pasportum var əlimdə. Mənə verib o pasportum. Mən gəlmişəm, burada görürəm, deyirəm ki, yəni dəhşət var. İlahi, yəni belə dünyada, yəni belə necə deyim, mərhəmətli bir ölkələr varmı? Yəni Azərbaycanda mən düşünmədim ki, Fransa belə mərhəmətli olar, Almaniya mərhəmətli olar, Danimarka mərhəmətli olar. Yəni mən bu heç zaman düşünməzdim. Amma bu gün həm gəlib görürəm ki, mən Fransa işləməsəm belə, amma mən faktiki işləyirəm. İşləməsəm belə 580 euro pul verir. Bilirsiniz nə qədər pul edir? 1000 manatdan yuxarı pul edir Azərbaycan pulu. Azərbaycan vətəndaşına dövlət bir dənə quru çörəyə pulsuz verib bəy. Jurnalist olaraq araşdırma yayın çaparsınız və deyirsiniz ki, bu araşdırmacı jurnalistlər 3.9 milyard dolları Azərbaycan Əliyev hakimiyyətini yürüb, bu araşdırmacı jurnalistlər saxtadır. Və yaxşı, siz əlinizi qoyun vicdanınızın üzərinə, götürün qələminizi, yazın ki, Azərbaycanda həqiqətən də insanlar ardından ölürlər. Görmürsünüz, bu işdən evə gələndə, evdən işə gələndə, yolun qırağında o kartika satan analarımız görmürsünüz, ayaqları buzlayıb, buz bağlayıb. Onu yazın da, heç Məhəmmədi yazmayıb. Onu yazın, sahtekə satan analarımızı görmürsünüz. Yazın ki, bax, bu günlərin Azərbaycan anası imkansızlıq üzündən, şəhid anası imkansızlıq üzündən sahtekə satır. Dövlət bölgəyə durur. Siz bundan yazın da, İtibar Bey, amma siz yazmışsınız. Mən bu yaxınlarda elə gördüm. Alo, mən eşidirəm, siz donursunuz, mən sizi görə bilmirəm. Ha, eşidirsiniz mənim. İtibar Bey, danışın, danışın. Bəzi kommentlər sizin tərəfdarlarınız yazır, bəzən izləyirəm mən. Yazırlar ki, imkan vermiş sizə danışmağa. Onu bir qeyd etmək istəyirəm ki, Etibar bəy burada daha çox sual vermə mövqeyindən çıxış edir. Danışmaq istəyirsə, burada danışa bilər əlbəttə. Yox, mən arada donursun, mən sizi eşidən ondan. O sonuncu bir dəqiqəni eşitdim. Mən ümumiyyətlə donmuşdunuz, görə bilmirəm, eşidə bilmədim Məhəmmədin son cümlələrini eşitdim. Ya burada dediniz, mən onu əvvəldə qeyd etmək istəyirdim. Mən bütün insanlar, bizə baxan insanlar da xahiş edirəm ki, heç bir təhqirə, söhüşə yol verməsinlər. Biz burada normal söhbət edirəm və yəqin siz də öz tərəflərinizdə səhsləriniz, bura söhüş edir. Məhəmməd, əzizim, mən sənin öz səhifəndə Parisdən paylaşdığım bir dənə video indi də durur. Ki, uzun bir kilometrlik küçədir, küçələrdə kardon üstündə yatışırlar camar. Özün də deyirsən ki, Paris bu qədər, düşündüyünüz qədər də romantik deyil. Sən harası indi bir qocanı görürsən, o nə ayaq yalındır, nədir? Hər halda mən Bakıda yaşayıram. Bir gün sən inşallah, bir gün sağ-salamat qayıt gəl, aparıb səni gəzdirəcəm. Sən nə bu, Fransa tuvaletlərinə girib elə həvəslə danışırsan ki, əl uzadında su gəlir, nə bu, krop qan basındır. Qardaşım, Bakıda tuvalet söhbət eləmək istəmirəm. Bakıdakı tuvaletlər o, Fransadan qat-qat yaxşı tuvaletlər var. 50 qəpik, 50 qəpik, 50 qəpik. 50 qəpik, gedir otellərə, o qədər şey. Otellərə, mən istimai tuvaletdən danışam, mən deyirəm ki, mən otellərə tuvaletdən. Nəysə, o söhbətə getməyək, Məhəmməd. Mən gördüm Bakı, yəni sən deyəsən elə bir sanki hərdən... Bir kəlmə deyim, sonra danışın siz, olar mı? Tuvalet dediniz, ona görə deyirəm. Siz Azərbaycan rayonlarına, kətlərinə getmişsiniz də yəqin ki. Yəqin ki, təbii ki. Yüzdə kətlərdə olan 80% tuvalet kanalizasiya olmadığına görə 80% tuvalet evlərdən kənarda, bir 50 metr, 100 metr kənarda və kanalizasiya yox, yalnız bir dəfəli üzr istəyirəm. Bayıra gedirlər və illərlə o qalır, yatır qalır. Yəqin biri sizdən önləyə nəzərə tuturam. Mən istəmirəm söhbətimizi kanalizasiya belə bir şey yoxdur. Avropaya qoca qitədir, 10 illər tarixi var. Biz 15 ildir müstəqillik qazanmışıq, hələ və bizdə görülən bu surətdə iki dünyanın heç birində yoxdur, onu siz də bilirsiniz. Mən istəmirəm söhbətimizi tualet üzərində quraq və Məhəmmədə onu deyim ki, qardaşım, Azərbaycanda bugün olan xarici maşınlar, onların sayı, tikilən villalar, Novostroyka deyirik, onlar, kafelər, restoranlar, ticarət mərkəzləri dünyanın heç birində yoxdur. Sizin yaşadığın Parisdə də yoxdur. Azərbaycanda o xarici maşınların sayı. Dükanlarda, restoranda, kafelərdə gəl, axşam gel, biz oturmağa yer tapa bilmirsiniz. Və bunlar hamısı azərbaycanlılardır. Qıraqdan gələnlər kef eləmir, oturmur, yiyib içmir. Bildiniz? O böyle nəm haradasa kimisə qaloşu cırılıbdır, filandır. Sən ümumi cəmiyyətin, Fransada güya dilənçi azdır, qaloşu olmayan azdır, bomj azdır. Bunu demədə biz sahibi Fransaya götürən gelibsən, mən 15 il qabaq olmuşam Fransada da, orada da, burada da. Yəni, belə xırdaçılıqlar bilsən, belə sözlərdən filandan tərəflər qazanmaq, mən hərdən təəccüb edirəm ki, siz elə pafoslu çıxışlar eləyirsiniz ki, siz hansı kütləyə ünvanlayırsınız bu sözü, kimi inanır, kimi anlatmaq istəyirsiniz, neyiniz? Allah şükür, əvvəlki illərdə öyle dünyaya heç kəs heç nə bilməyə, görməyə. İnternetdən də, televiziyanın hər bir şeyi hər yerdə görürük, bilirik. Sən deməkdən ki, burada nəmlə, filan şey belədir,
Ya o gün gelip sen Portekizya'da pazarda ne bileyim Euro'yla olan şeyleri de Azerbaycan manatıyla değilsen ve hatta o dediğin kursdan bile kardeşim Bakı'daki pazarlardaki kıymetler Portekizya'da da Fransa'da kat kat uzundur. Ve keyfiyatlıdır. Karşıdan kıymeti onun için itibar bir 2 Euro'dur. 2 manattır. Karşıdan kıymeti onun için birinci dereceli karşıdan kıymeti 2 manattır. Burada 59 centti. Birinci dereceli karşıdan kıymeti. Sen biliyorsun diyorsan buradan gedende olan kıymetler. Yok orada giden yok. İtibar bir var. Ben gerek. Sana giden burada bir pazarda reportaj veririm. Hazır pazardasın. Ben göstereyim kıymetleri nedir. Evet. Belki de kartoşka. Kartoşka orada buradan uzuzdu ama Azerbaycan pazarlarında. Neyse. Öyle kaybettim. Yani böyle danışık formasını alır, ona göre istedim ben de müdaxil edeyim. Etibar Bey, Azerbaycanda minimum əmək haqqı herkese bəllidir, Azerbaycanın Avropada da bəllidir. Təbii biz, mən sizin o tərəfdarlarınız kimi Azerbaycanı Suriya ile müqayisə eləmək istəmirəm, Avropa ülkelerinin müqayisə istəyirəm mən. Mən istəmirəm ki, Azerbaycan Suriya tərəf geçsin, onunla müqayisə olsun, özündən aşağı ölkələrin. Azerbaycan ilə Suriya ilə müqayisə eləmək fikri yoxdur. Azerbaycan ilə dünyanın ən aparıcı ölkələri ilə buydu. Allah aşkına müqayisə eləyə bilir. Deputatınız deyirdi ki, Adil Əliyev keçən səfər bir çıxışında yazırdı ki, bəs siz sevinin ki, şükür eləyin ki, Azerbaycan prezidentin apardığı siyasət nəticəsində Azerbaycan Suriya-Liviyanın gününə düşməyibdir. Özü təsdiq edir ki, yəni onun asınasını deyil, amma Suriya-Liviya deyil. Bizim Avropaya çıxmaq, bir dərdimiz Avropaya çıxmaq, Avropa insanları kimi yaxşı yaşamaq deyil. Yəni onun düşüncəsində. Demək istədiyim nədir? Siz vurğuladınız ki, Bakıda bahalı maşınlar var, böyük ticarət mərkəzləri var. Bu, birinci böyük ticarət mərkəzlərinin kimə məxsus olduğunu siz də bilirsiniz, mən də bilirəm. İctimaiyyət də bilirəm. Azərbaycanlılara məxsus. Azərbaycanlılara məxsus. Araş, nəysə, o barədə danışmaq istəmirəm insanların etnik mənşəyini. Amma Azərbaycanlılara məxsusdur, amma oligarklara məxsusdur. Bəzi ailələrə məxsusdur. Azərbaycanlılara. Hakim aliyə məxsusdur. Və digər bir məsələ. O gördükləriniz Bakının mərkəzində Azərbaycan 10 milyon əhalidirsə, əgər indi 10 milyon qalıbsa, Azərbaycanın 10 milyon qalmıqda. 10 milyon əhalidirsə, onun yalnız deyək ki, 10 minində var. Amma Azərbaycan 10 milyonda axı, 10 minindən ibarət deyil axı. 10 mini ancaq xarici maşın sürür. Siz deyirsiniz ki, Azərbaycanda 10 min maşın var. Yəni, siz deyirsiniz, Azərbaycanda 10 min xarici maşın var. Yox, xarici maşın, bahalı maşından nəzər tuturam mən. Bahalı maşın olsun. İmkanlı bahalı maşınlar. Və İmkanlı bahalı maşın. Və insanlar onu necə alırlar, hansı kreditlə alırlar, kreditin ödəyə bilməyən insanlar var ki, bankların qarşısında özlərini yandırırlar. Bunları görməmişsiniz. Hayır, qardaşım, əvvəla bir dəqiqə qulaqsın, Tural bəy. 280 manat bank borcuna, 280 manat işıq borcuna görə ana özünü intihar edir, məktub yazır ki, filan şeyə görə. Məktəbli intihar edir ki, atası ona məktəbli ləvazimatı almayıbdır İsmail rayonunda. Bu mediyadan axı bunları oxumuşuq. Bunlar qərəzli deyil axı, ad familiyası ilə. Bunlar barədə cinayət işləri açılır axı, bu işlərlə bağlı. Bunlar reallıqdır, faktlardır. Bunlar bizim, tək bizim dediklərimiz deyil. Təəssüf ki, siz deputat olmuşsunuz və deputat olduğunuz zaman bunların heç birini xatırlamamışsınız. Bir çıxıb haradasa, nə jurnalist kimi, nə də ki, deputat kimi bunlar barədə, xalqın taleyi barədə, xalqın dərdləri səri barədə danışmamışsınız siz. Siz yox, yox, elə də, bravo, siz zəhmət çəkin, elə uzağa getməyin bir dəqiqə. Siz uzağa getməyin, siz elə YouTube-a gedəndə mənim vaxtı ilə Milli Məclisdə etdiyim çıxışların böyük əksəriyyət durur və onların da elə demək olar ki, hansı sosial yönümlü çıxışlardır, gündəmdə olan problemlərlə bağlıdır. Bu bir, ikincisi, o bank kreditləridir, sizə özünüzü də qeyd elədiniz. Bank heç kəsi çağırıb, nəsələn, deyə dövlət, insanı məcbur eləmir ki, sən get, pul götür, get bahalı maşına. Siz ki, o bahalı maşına kreditdən alınır, filan alınır. Yəni, gedirlər, bankdan kredit götürürlər, gedir özdən bahalı maşın alır, telefon alır, toy edir, cehiz alır. Sonra bunu qaytara bilmir, gedir, özünü yandırır, filan edir, besməkan edir. Yəni, bank müdürün yerində siz olun, ya mən olun. Kiməsə zordan, əgər kredit verilməyibsə, bu da bunu ödəyə bilmirsən, bu bankir burada nə eləməlidir, ya dövlət burada nə eləməlidir, sən özünə gəyib maşın alacaqsan, dövlət sonra verə bilmir, dövlət sənə əvvəzə kredit verməlidir. Ya bu krediti, kiməsə güclə kredit verə bir qayda var, ya qanun var bizdə. Bu normal bir haldır, dünyanın hər bir yerində kredit verilib normaldır. Və insanlar da krediti onu qaytara bilən insan gedib götürməlidir. Aha, özünüz də təsdiq edirsiniz. Dünyanın heç bir yerində birinci bank faizləri Azərbaycanda olduğu qədər deyil, yüksək deyil. Azərbaycan deyil, kimi ölkələrdə...
Azərbaycandan yüksək olan ölkələr də var, aşağı olan ölkələr də var. Aşağı olan ölkələr daha çox. Hər ölkəli özünün siyasi adına. Azərbaycanda özünüz təsdiq edirsiniz ki, insanlar az maaş alır, işləyə bilmir, imkanı yoxdur, aldığı krediti ödəyə bilmir. Bunu özünüz təsdiq edirsiniz də. Ona görə də gedib intihar edir və yaxud da oğurluq edir. Özünüz təsdiq edirsiniz ki, insanlar işləyib pul qazana bilmir. İnsanlar heç kəsi krediti özü nədir zax? Dünyanın hər yerində götürürlər. O deməli, başqa ölkələrdə də kim kredit götürürsə deməli yaşaya bilmir filandır. Bu nədir deməli? Bu məntiq deyil. Məsəl üçün, mənim 5000 borcum var kredit banka Almaniyada. Amma məni həbs eləməyiblər. Amma Azərbaycanda krediti ödəyə bilmirsənsə səni həbs edirlər. Hətta o qanun müzakirəyə çağırdılar ondan bağlı. Yəni bu indi, nə qədər əzələk? Almaniya böyülü. Yəqin indi siz də 5000-ə görə nə baxsa bu yıl olur, sabada yəqin həbs eləyəcəklər. Siz 5000-i qaytarıbsa heç kəs hədiyə eləməyəcək. Yəqin ki, Almaniyanın yəqin Alman siyasəti var, Alman dəqiqliyi var. Gecə tezi var yəqin ki, o krediti sizdən həbs yolu ilə mi, ya nə hansısa yolda, ya yəqin ki, nəsə zalog qoyub götürübsüz. Elə deyil? Yox, zalog qoymamışam, xeyr. Yəni işləyirəmsə, ya işləyirəm, da zalog. İşləməyən insanlar az məbləğdə kredit götürə bilir. Mən eşitməmişəm ki, hansı da bank, hansı da pulu ki, məsələn, hədiyyə eləsin, keçdim. Yox. Elə deyil. Bizdə də elə. Amma insanlar həbs etmirlər. Ölümcül hala, yandıran hala gəlib çıxartmırlar. Qardaşım, ölümümüzün hala deyəndə heç kəs gedib kimsə üstünə benzin töküb yandırmır. Kimsə ki, tələb eləyirlər, o da verə bilmir, gedir, intihar eləyir, ya qaçır, ya neynirsə, onun günahı nə bankda döyün, nə dövlətdə döyün. Genə deyirəm, kredit götürə bilmir. Niyə mən gedib, indiyə qədər mən həyatım boyu heç vaxt kredit götürməmişim? Niyə götürməmişim? Çünki yəqin gəldiniz, bunu... çox da deputat olmuşsunuz və Azərbaycanda deputatlar necə seçilir və o barədə danışmaq istəyirəm. Amma necə yaşamağımı da hamı bilir, jurnalistlər də bilir, siyasətçi. Bakı, Azərbaycan, Almaniyada fəal çox balacadır. Burada kim kimdir, necə dolanır? Bunu siz özünüz maraqlanıb soruşa bilərsiniz. Yəni, bu çox çətin şey deyil. Mən də 2 dəqiqənin içində bu dəqiqə sizin Azərbaycanda kim var, necə dolanır, nəçindir? 9 dönəm qohumlarınıza qədər öyrənə bilərəm. Siz də öyrənin ki, Etibar Hüseynovun bu dəqiqə, ya 5 il, 10 ildə bundan əvvəl bir dənə də olsun vəzifədə ya haradasa ya biznes olan ya vəzifədə olan qohumu yox. Özüm də işləmirəm, yazıb pozu pulumu qazanıb öz sadə həyatımı həmişə yaşamışam, bu gün də yaşayıram. Bunu yəni Bakıda olan dostlarımızdan falandan öyrənə bilərsiniz. Bildiniz, yəni nəysə bu söhbəti mən elə biləm çox uzatmayaq. Ayrı problemimiz nədir? Bu mən axşam sizin çıxışlara baxırdım, çox emosional gələ danışırdınız Orxan bəydə. Orada bir söz mənə qəribə gəldi. Dediniz ki, Azərbaycanda bir də demokratik seçki keçirmək bəs eləyəcək ki, ermənilər gəlib bizə yalvara-yalvara Qarabağa qayıtarsınlar. O fikrimə münasibət bildirməyimi istəyirsiniz? O fikri bəli, mən demişdim. Haradan o qənaq? Bəli, mən düşünürəm ki, Azərbaycanda demokratiya bərqərar olsa, hansı ki indi yoxdur, insanlar azad fikrini söyləyə bilsə, azad rəqabət olsa, azad iqtisadi rəqabət olsa, İnsanlar öz əkdiyini, becərdiyini azad bazara çıxa bilsə, monopoliya olmasa, gəlib evindən tutub aparmasalar və s. Azərbaycan güclü inkişaf etmiş ölkə olsa, bəli, Azərbaycan öz torpaqlarını geri ala bilər. Hərbi yolla yox. Azərbaycan Ermənistandan güclü ola bilər. Ermənilər hətta Qarabağda yaşayan... Ermənistandan güclü deyil belə çıxır. Üzr istəyirəm, mən fikrimi tamamlayayım. Hökumətin təklif etdiyi ki, ermənilər gəlsin Azərbaycanda, Azərbaycan torpaqlarında yaşasınlar, amma Qardağlıq Qarabağ Azərbaycanın tərkibində qalmaq şərtiydi. Bunu siz də deyirsiniz, bunu hər kəs deyir. Biz də, mən də məsələn o fikirdəyəm. Amma bunu ermənilər qəbul etmir. Çünki qayıdıb deyirlər ki, Azərbaycanda Azərbaycan hökuməti öz vətəndaşlarına, Azərbaycan əsillilərə yaxşı münasibət göstərmir, tutur, həbs edir, döyür, öldürür. Və biz ora getsək, onun vətəndaşı olsaq, onda bizə 2 qatını, 5 qatını edər. Dünyaya bunu sübut eləməyə bacarır. Və mən bir misal çəkmək istəyirəm. İkinci Dünya Müharibəsindən sonra Almaniya və Rusiya. Bir Alman, yəni kütləvi hal deyil, Almanlar gedib Rusiyada yaşamaq üçün yer yaşamırlar, köç etmirlər. Amma hazırda Almaniyada 3 milyona yaxın Rus yaşayır və
keçmiş Sovet ölkələrinin insanları yaşayırlar, vətəndaşları yaşayırlar. Nəyə görə qaçıb orada yaşayırlar, orada üstünlük verirlər Almaniyada yaşamaya? Çünki bilirlər ki, görürlər ki, Almaniya hər cəhətdən, insanların yaşaya bilməsi cəhətdən Rusiyadan və keçmiş Sovet ölkələrindən üstündür. Bu fakt, bu reallıq Azərbaycanda da ola bilər. Ermənilər öz Sarkisyanına da qarşı çıxa bilər, Dağlıq Qarabağ, Qondarımı Dağlıq Qarabağ Respublikasının rəhbərliyinə də qarşı çıxa bilər və Azərbaycanın tərkibinə qoşula bilər. Ermənilər gəlib yaşaya bilərlər sizin təklif etdiyiniz, bizim təklif etdiyimiz o maddələrlə qəbul edib gəlib yaşaya bilərlər. Biz güclü dövlət ola bilsək. Amma təəssüf ki, biz müstəqilliyimizdən indiyənə kimi güclü dövlət ola bilməmişik. Məsələ budur və ona görə də Qarabağ yalnız boş-boş danışıqlar hər dəfə Sarkisyanla gedilir, söhbət edilir, əlilləşə görüşülür, nə bilim, çay içilir, siqaret çəkilir, bu yol səhərsi gün şəkil çəkdirilir, səhərsi gün yenə Qarabağ məsələsi gündəmdən düşür. Qarabağda, Qarabağ məsələsində bir addım yoxdur, heç bir addım yoxdur. 100 nəfər şəhid verdik biz bir lələ təpiyə görə. Amma Azərbaycan prezidenti deyir ki, biz İrəvana kimi gedə bilərik. Onunla 10 min şəhid verəcəyik biz. Üzr istəyirəm, Tural, mən arınmaq məqbuliyyətindəyəm. Mən bir də sual verir mən axırıcı, mən bu etibar edəm, bu sualın cavabını mən düşünürəm ki, mən çıxacam canlı yayına, siz verərsiniz, mən bunu canlı yayına izləyəcəm. Etibar bəy, sizin fikrinizdə, mən axırıcı sual verirsə, sizin fikrinizdə Azərbaycan xalqı, Azərbaycan xalqı deyəcəm, amma mən bizim öz təbəqəmizdə insanlarla danışıram, nazirlər falan deyirlər. Yəni, Azərbaycanda yaşayan 4 milyon Azərbaycanlı yaxşı yaşayırlar, iş tapa, ürəkləri istəsə, gedə bir iş tapıb işləyə bilərlər, ürəkləri istəsə, gedərlər, nə bilim, yəni özlərinə ev ala bilərlər. Yəni pulları var da Azərbaycanda. Azərbaycanda heç bir problem yoxdur. Nə siyasi məsələ qoyuram bir ağır. Siyasi, iqtisadi cəhətdə. Azərbaycan siz deyirsiniz ki, hər şey yaxşıdır, qalınma binaları birinə. Mən sizin burada demək Google-da axtarış verirəm. 266 mil demək sonu çıxır burada. Və burada mən görürəm ki, siz hər hansısa bir yazınızda Azərbaycanlıların belə deyək də bu nedir? Acından ölən bir durumun yazmışsınız. Problemini işıqlandırırsınız. Problemini işıqlandırmışsınız. Hər hansısa bir Azərbaycanlıyım demişsiniz ki, mən Azərbaycanlı məsələn çöldə qalıb, bu adam problemi var, bu adamın evin başına oturublar, qoy mən bunun haqqında yazdım. Statın sonu verilişində siz, mən gücüsü deyirsiniz ki, bir daxilin şeyini deyim, mən canlıyam, arınmalıyam, mən yerdən tutublar, mən bu dünya isim haqqa təşkilatına görüşməliyəm. Demək, siz deyirsiniz ki, siz sualımı verəsin cavabınızı lütfən az öncə verdiyim və bir dənə sual işi qoyma ortaya. Siz deyirsiniz ki, Məhəmməd, sən durursan hər hansısa iqtidarda olan insanı təhqir edirsən, nəm alçaqmağa çalışsan və siz statın sonu verilişində Əli Kərimi kukla kimi qorudunuz, İsa Qəmbər kukla kimi qorudunuz, Arif Hacı kukla kimi qorudunuz və yaxud da başqa adamlar kukla kimi qorudunuz, orada verilmişsiniz statın sonu. Sizin veriliş deyildi, da bu yadıma gəlir mən o vaxtı. 5 dakika 5 sizin veriliş deyildi, amma biz oradaydı. Siz deyiniz ki, bəs bir nəyiniz ki, həmən işlər qıradan... Bizə hakimiyyət sənə qoymam ki, bunu sənə kimsə deyibsə düz deməyib, deyəzdir. Mənim verilişim deyiz var, İsa Qəlbər, Əli Kərimlə, Plan Kukla kimdə qoyulmuyub. Datın sonu verilişlər, sən ki, alçaldı biz bu qalifiyyət yönlü insanları. Mən yadıma gəlir, özüm baxırdım mən o vaxtı. Mən uşaqlarımdan bir siyasətdən anlamışam. Sən yəsən evdə olub, internetdə də çox az gidirsən. Mənim status onu verilişimin böyük əksəriyyəti YouTube-da var. Gələndə otur orada bax. Yaxşı, gələn növrlərdən söhbət eləyərik. Orada bax, söhüş falan varsa, deyərsən. Yaxşı, problem yoxdur. Siz bizə bir sualım. Siz şərəfsiz sözünü təhqir kimi qəbul edirsiniz? Yəni, təhqir Azərbaycan Blackstone-da filan ədəbiyyatında bu şərəfsiz sözü şərəfsiz. Sən sənə şərəfsiz demək, sən onu kompliment kimi qəbul edirsən. Kimsə sənə şərəfsiz deyirsə özümə, sən onu təhqiq kimi qəbul eləməyəcəm. Yox, təhqiq kimi, necə təhqiq kimi qəbul eləməyəcəm. Milli məsələdə o minlə adam minlə şərəfsiz deyir. O milli məsələdə adam qalmasın ki, hamısını basınlar içəri ki, sən buna şərəfsiz deyir. Mən çıxıram etibar bəy canlı yayınlar. Mən sənə getməmişdən bir dənə söz deyim. Sən bunu özümə deyim, gəl yolda izləməyəcəm. Əzim, sən Mehman Hüseynov var idi da, yadıma gəlir, tanıyırsan. Bəli, bəli. Onun da qoltuğuna verdilər ki, əcdahasan, supersən, oğulsan filansan, axıda getdilər, bədbaxt elədilər. Yəni, özləri eləyə biləcək işi özləri eləmədi, onun cavanlığından, uşaqlığından istifadə edilər. Kimələdi, yəni o kim, siz kimsə olmaq kimələdi? Axıda da uşaq elədilər, əzim. İndi o, sən ki, bəzi şeylər isəyində, sonra görəm, yığışdırıb edirsən, böyülədiyi üçün yerləyini. Bu axırda sənə də aparıb xoşbəxt eləyəcəklər, biraz ağıllı ol, biraz təmkin ol, biraz... Etibar bəy, siz bir dəm, biraz mütahiyyə elə, biraz savad qazan.
Siz yoxsa ben hakimiyyətin təmsilçisi siz deyirəm. Öz adımdan deyirəm. Deyirsiniz ki, ağlınız, sözünüz mənə deyirsiniz ki, bəs tamam, mən yerdən bir sənə bir böyük kimi gördüm, dedim ki, qardaşım, əzizim. Bulandı. Yəni qıraqdan verilən o elazı tırkalara getmə. Yəni sən o insanlar ki, səni tərifləyir, qoy onlar özləri də getsin. Yəni heç kəs orada səndən ağılsız deyil. Heç kəs orada səndən qorxaq deyil. Bəcə sən orada nə bilim, hamıda cəsarətli, nə bilim, qorxmaz, planzat deyilsən ki, o işi sən bacarsan, güya heç kəs bacarmır. Sadəcə olaraq... Mən düşünürəm ki, mən elədiyim şeyi, yəcən Azərbaycanlı... Oradakı Almanyalı, Almanyada falan yaşayanlar heç biri sənə qədər cəsarətli yox, qorxmaz. Yox, mən onu demirəm, mən insanların o cəsarətlə demirəm. Hamısı, bütün Azərbaycanlılar cəsarətlidir. Lazım gələrsə, hamısı bak, ölür deyib ki, mənə cəsarətli var. Amma mən deyirəm ki, üzr istəyirəm, mən deyirəm ki, yəni mən elədiyim hərəkəti burada heç cəsarət edib gebilə bilmir. Yəni bunu hər kəs bilir. Bir dənə yazdı yəcan Azərbaycanlı. Deyilə bilər, nə var orada? Nə var orada? Mən bu günləri nədən qorumursan? Oradakilər nədən qorxur, sən nədən qorumursan gör. Mən Azərbaycan hakimiyyətindən qorxmuram, çəkinmirəm. Mən Azərbaycan hakimiyyəti bunu atam tutacaq, mən deyim ki, tutsun. Yezdən tutublar, gör ki, mənim üçün sənsiz təhsil qüvvəsi var. Gedirəm insan haqları təşkilatına burada, demokratik şəkildə öz sözlərimi deyirəm, qırmızı xaça verəcəm bu günlər. Deyəcəm ki, mənim ailəm, atam, anam Azərbaycan düşmənlərin əlindədir. Azərbaycan Respublikasında başında oturan düşmənlərin əlindədir. Mənə kömək edin. Qırmızı xaçdır. İnsanlar soruşmayacaqlar ki, niyə eləyiblər onu? Niyə eləyiblər? Siyasi fəaliyyətmə. Burada aparım İmmanuel Makkonun Fransa siyasətin fəaliyyətin nəyə ibarət? Sözü kəsin. Lütfən. Bax, bilirsiniz ki, belə şəkilləşdirilmək olmaz. Sabahlar istəyirsiniz ki, İmmanuel Makkonun Fransa prezidentini çəkib tualetə vurur. Mən indi dedilər. Patologiya məclisdə 200 kişi dəyilmək dedilər. Emmanuel Macron niyə? Sən Səudiyyə Ərəbistan kralını gev şəkildə qura bilərsə tutar ki, harada? Mən Səudiyyə Ərəbistan kralının deyişim var. Səudiyyə Ərəbistan kralı oturub Ərəbistanda. Mən harada yaşayacağım? Səudiyyə Ərəbistanda yaşamadım ki. Sən orada oturub, sən oranın prezidenti tutar ki, Fransa'da, yoxsa İngiltərədə var başnazir özü seksual azlıqlar nümayəndəsi də arvadı da kişidir, səfərdə də kişi ilə getmişdir. Sən getdiyin ölkənin dəyərləri ilə, mən orada sənə nəsə ixtiyar verilirsə, onu sən öz ölkəmə görə tətbiq eləməlisən. Yox, bir dəqiqə, hansı mən ölkəmdə Fransa nəsə hadisə baş verir. Ya Fransa deyib də keçsin, Fransanın prezidentin, bizim də sizdə uşağı var, 2 dənə uşağı var, qadınlar. Sizə söhbət edirsiniz ki, mən öz ölkəmdən danışdım, siz mənə getdim, mən hər hansı başqa ölkədən şey eləmirəm. Mən bu üstə Azərbaycandan danışıram, siz mənə danışırsınız ki, hər hansı ölkədə beləsində bir problem var yanında, beləsində. Cür Azərbaycanda yolun qırağında, Tiflis prospektində dayananlar kimlərdir? Biz milli mentalitetdə, Tiflis prospektində dayananlar kimlərdir? Onlar Azərbaycan Ermənistan vətəndaşdır. Bütün dünyada var da bu problem. Bu cinsal problem bütün dünyada var. Nəysə, mənim məsələ uğurlar arzulayım. Üzr istəyirəm, mən biraz emosional danışıram, çünki biz niyə görə? Sizin də bu günlərini mən düşünürəm ki, hər hansı ölkədə olsaydınız, ananıza həmən söz deyirsiniz, siz də həmən reaksiya verərdiniz. Mən sizə bir Azərbaycan vətəndaşı kimi sual verirəm. Sizlə mən jurnalist kimi danışmam, çünki jurnalist fəaliyyətimizdə burada mən Azərbaycan hakimiyyətinin hər hansı ifşa edən bir şey görmədiyim üçün, yəni burada toy bazardır burada. Keşişlər günə qatılmayacaq, buradan. Mən sizə sual verirəm, Azərbaycan vətəndaşı kimi. Siz hər hansı bir Azərbaycanlının oğlunun sözünə görə atasının, anasının, bazılarının polis tərəfindən qərardans forması oğurlanması necə baxırsınız? Mənə bir dənə bu sual cavab verin mən. Kimin anasını bacısını oğurayıblar, Məhəmməd? Mənim. Anamı oğurayıblar bu gün səni. Anamı aparırlar, 2012-də mənə aparırlar polis. Qardaşım, kimisə polis bölməsi adam aparmaq üçündür da. Sən indi burdasan, sən var, əlbəttə. Nə sənin? Ya bunu bir dəqiqə. Mən bir dəqiqə cavab verim. Yox, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, özür dilərim. Gəl. Mən çıxıram, Tural, oldu. Sizin cavabını verirsiniz. Ordu, hafəyədir, oyun. Bu, eyni məsələ. Çox sağ olun, əzizlər, baxdığınız üçün. Özünüz qiymət verin, kim kimli, kim nəsizlə. Sağ ol. Yaxşı. Bu... Etibar bəy, siz özünüz... Sorun. Mən bu öz fikrimi ona tamamlayın. Tamamlayın. Əvvəla bu siyasi fəaliyyətlə məşğul ola bilər, hakimiyyət iddiasında olan insanlar, bu yəni indi deyil, bütün tarix boyu öz hər bir şeyi gözünün qabağına almalıdır. Həbsi də, suiqəsti də, yaxınlarına, özünə və s. Yəni, uzaq dekabristlərdən bu tərəfə, Lenindən, Stalindən tutmuş, Çeqevarasına qədər. Yəni, hamı o siyasi həyatında həbsdə olunubdur, sürgündə olunub və s. Bunu birinci bu siyasiyyətdə atılan adam bilməlidir ki, burada gedib ancaq qrant alıb, yaxud barmağını balı batırıb yeməyəcək, yaxud xaricə qasıb orada konfortda yaşanmayacaq. Bunun başqa tərəfləri də var.
Və indi də Orduxan bəy də, elə Məhəmməd də çox haykü suallar ki, bizimlərin yaxınlarımızı uğradılar, açıqdılar, neynədilər. İnsanları əgər polis dövmüş, dövbəsini aparırlarsa, nəsə izahat alırlarsa, nəsə xəbərdarlıq edirlərsə, deyirlər, bundan belə şov düzəltmək, mən nə Orduxanın, nə Məhəmmədin ailəsinə qaşı alırsa bir zorakılıq olmayıb, döyməyiblər, söyməyiblər, işgəncə verməyiblər. Sarı biraz da izahat alırsa, xəbərdarlıq edirsə, ya nəsə deyirlərsə, bundan belə şov düzəltmək yaraşmaz. Yəni o siyasi mühindir, deyir ki, mən heç kəsdən qorxmuram, filan deyirsə məkandır. Və gündəlik də öz çıxışlarında bir də vurulurlar ki, mən atama anama neyini istəyir edir, bazıma qardaşıma neyini istəyir edir, özünüz bilərsə qorxumdan çəkinirəm. Belə də olanda polis sarıb nəsə izahat alanda, nəsə deyəndə də başlayırlar haqqı salmaq. Nəysə belə, biz deyəsə seçkilərdən danışırıq. Olar bir-iki kəlmə mən deyim, sizi bir dəqiqə çəkməyəcəkdir. Məhəmmədin atasını və qayınını yeznəsini aparmışdılar keçən ay. Kərbindən əvvəl və dünənlərdə yeznəsini aparıblar və qayıdıb polis deyib ki, anası etiraf edir, anası video yayımlama etmişdir, deyir ki, polis qayıdıb deyib ki, sənin iki qızını da polis gələcək qrajdanski formada mindirəcək maşına, nə bilim, neyini, bu polisin etməli olduğu bir şeydir, hansı ki, bunlar bizi qorumalıdır və qorumaqla mükəllafdırlar. Orduxan Teymurxanın məsələsini deyirsiniz siz. Onun keçən il onun ailəsini apardılar keçən il fevral ayında. Uşağa kimi 5 yaşında uşağa kimi həbsə aparmışdılar. Yəni bunu media qurumları yazdı. Əgər yanlışdırsa da işdə nazir təkzib edir. Yox, bilirsən qətərdir. Kimsə o bizdə də evdə harasa gedəndə ya uşağın anası ya biz gedəndə nəvələr hala qayıtamsə özümüz də götürürlər. Yəni Azərbaycan polisindən o NKVD-də də düzəltmir ki, 2 yaşlı uşağı, 5 yaşlı uşağı apardı deyilir. Bu biraz günüz gəlir və ciddi görsənmir. Yox, şey, bunlar gerçək faktlar. Aparıblar, nə edirlər ki? Aparıblar, sonrakını təhrik eləyiblər, işgəncə veriblər, nə bilim, toka veriblər, nə edirlər? Apardı, danışdırdı, bıraqdı, bəs salam da. Bundan belə şov olacaq. Etibar bəy, bir iki dənə mən deyim. Siz danışığınızla ya artıq, yəni bizim də danışığımıza ehtiyac yoxdur ki, Azərbaycanda indi despot rejim hökm sürür. Kim hakimiyyətə qarşıdırsa, o döyülməlidir, əzilməlidir, həbs aparmalıdır. Adam niyə durduq yerə həbs aparılsın ki? Adam niyə Avropadakı onun qardaşının fəaliyyətinə görə həbs yatmalıdır ki? Tutulmalıdır ki? Həbs niyə almalıdır ki? Niyə bunu doğulmuşsan? Məsələ budur, hökumət deyir, niyə bu uşağı doğulmuşsan sən? Bu sənin niyə qardaşındır? Bu sənin niyə əmə olunmuşsan? Kəs həbs olunmuyor, bu bir. Qardaşımın üzərində cinayət işi var. Qardaşımın cinayət işi var üzərində. Ailəsi, Orduxanın ailəsi 30-da qalmışdı həbsdə. Almanyada çoxdansınız, nə deyəcəksiniz? Neçə ildə oradasınız? 5 ildir, bəli. 5 ildir siz oradasınız, mən sizi təxminən bu 1-2 həftə ərzində tanımışam. Və siz də, sizin gibi qardaşınızdır kimsə, mən şəxsən sizi nə bu siyasi hakimiyyət üçün bir rəqib hesab eləmirəm, nə bir təhlükəli insan hesab eləmirəm, heç bir, yəni, təhlükə isə sizdən də yaxın. Yəni, məsələ olan adam da deyirəm, İlham Əliyevin yerinə oturacaq adını da deyirəm. Temboli-dəki elə də döyürsünüz. Burada siz hakimiyyədə nə problem yaradırsınız ki, sizinlə qardaşınız, nə bilim, Məhəmmədin yeznəsi nəyə götürsün, nə arası aparsın. Sadəcə olaraq, dünyada mən bir söz deyim, Tural bəy, Azərbaycan cəmiyyəti qədər siyasiləşmiş cəmiyyətlə tanımıram. Ən ucqar kəndədə gezən, ən ucqar kənddə, Çörək pişirən arvatlardan tutmuş, nə bilim, kebab pişirən, çayırçılarda oturan 90 yaşlı kişilərə qədər, hamı siyasətdən danışır, maşallah. Özə Azərbaycanın siyasətindən tutub gedirlər, nə bilim, Suriyaya, oradan Amerikaya hamısını həll edib gəlirlər. Gəl, Azərbaycanın siyasətini 90 faizli, 90 faizli, 90 faizli, başqa şey, başqa şey. Yəni, bu gün cəmiyyətin böyük, demək olar, 99 faizli, hər hansısa səviyyədə siyasi partiyadır, ya iqtidar partiyasından, ya müxalifət partiyalarının üzvüdür. Yəni, belə və şükür Allah'a ki, belə deyək ki, o sıravi üzvlər liderlərdən çoxdur, hamı lider olub, hamı siyasi mühacir olub, hamısı plan olub. Və bu düğün kimi də tutanda, bu dəqiqə başlayır ki, ya özü yox, xalası oğlu, dayısı oğlu, nənəsinin bibisi oğlu tutanda, başlayır ki, bəs görmən siyasi fəaliyyət göstərirəm.
Bu hökumət də məndən qorxdu, mənim xalam oğlum, bacım qızım, mənim. Niyə tuturlar, tutmasınlar da Etibar bəy. Onlar niyə tuturlar ki? Yəni hər hansı səbəbdə kimsə tutulursa, mən sizə deyirəm. Hansı səbəb? Cəmiyyətin fəaliyyətinə. Konkret mən məsəl üçün yanvar ayının axırı İlham Əliyev Almaniyaya gələndə etiraz aksiyası keçirdi. Ondan sonra 10 gün sonra mənim qardaşım tutuldu. Orduxan Teymurxan fevral ayında bir aksiyada iştirak elədi Köln şəhərində. Prezidentin, ex-prezidentin bir böyük şəhəri aşırıldı. Ondan sonra onun ailə üzvləri həbs olunur. Niyə bu elə bir həftə sonra tutulur bunlar? Bunlar indiyənə kimi cinayətkar deyil idi, vaxtaşırı tutulmurdular, indi tutulurlar. Bir şey deyim mən, onlar siz danışdınız, mən də bir kəlmə deyim. Mən tərəfdarıyam ki, siz danışasınız bir dəqiqə, siz bitəndən sonra... Yox, indiyəcə parafarsan oldu Məhəmməd Şəhəri. Siz bayaqlar deyirsiniz ki, bu əgər siz siyasi mübarizəni başlamısınızsa, gözə almalısınız. Çünki, məsəl üçün, Leninin vaxtında, Sovet dövründə belə şeylər olurdu və insanlar tutulurdular da, həbs olunurdular da, onlara suiqəst olurdu. Çekavara olsun və s. Və s. və ilaqın. Deməli, siz indi özünüz də təsdiq edirsiniz ki, və bunu normal qarşılamamızı qəbul edirsiniz. İndi 21-ci əsrin əvvəllərində, 21-ci əsrin artıq 18 ildir davam edir. Qəbul edirsiniz ki, Azərbaycan hökuməti indi Sovet sisteminin qanunları ilə idarə edir Azərbaycanı. Çeqavera'nın qarşı çıxdığı diktatura ilə idarə edir Azərbaycanı. Yəni, onlarla müqayisə edirsiniz və normal deyirsiniz ki, normaldır da sizi kimsə tutacaqsa, sizi kimsə həbs edəcəksə, suiqəst olacaqsa, bunu normal qəbul edir. Diktatura ilə idarə olunan ölkələrdə bu baş verir. Sən sualımı diqqətdən eşitməyibsin, ya sona qədər eşitməyibsin. Yox, elə dediniz. Mən dedim, uzaq dekabristlərdən tutmuş, indiyə qədər, Saakaşvilisinə qədər, bu iki Saakaşviliyə qədər. Hamı kimsə siyasətlə məşğul olursa, hakimiyyət iddiasına düşürsə, yəni burada Lenin, Stalin hamısını misal çəkdir. Yəni onlar da həbsdə də olublar, sürgündə də olublar, bu ilə Saakaşvilidən tutmuş, digər... Kürdistanda da, Ukraynada da, Ermənistanda, hər yerdə bu siyasi təqiblər var, olur da, bu da bütün dünyada var. Yəni, siz mənim başqa tələbə söndürəm. Yəni, mən deyirəm ki, siyasətlə məşğul olan insan hər bir şeyi gözünə alıb bu yola düşməlidir. Yoxsa bir şapalaq vuran kimi, ya bir sıtma vuran kimi ölkədən qaçıb getmək, ay, nə bilim, hakim sanmaq ki, kimisə polisə çağırır, ay, mənə anam, bazımı uğradılar, apardılar polisə filan. Yəni, bunlar yaraşmaz, bunlar günün söhbətləridir. Yəni, o meşəyə gedər, qurtdan qorunmamalı, qurtdan qorxan meşəyə getməməlidir. Etiraf verirsiniz ki, Azərbaycanda idarə edənlər qurtlardır, çaqqallardır. Azərbaycandan getmir, söhbət dünyadan gedir. Yəni, hər bir ölkədə nümayişçilər də dağılış sinirli olduğumuz Almaniyadakı polisin vəhşiliyi, Allah'ın şükür, dünyanın heç birində yoxdur. O dünyada da Fransa'da, Amerika'da da onun kimi. Təqiblər, həbslər də o, siyasi həbslər də, planlar da dünyanın hər bir yerində var. Yəni, deyirsiniz, mən də sizə ona görə deyirəm ki, hətta varsa da, dünyanın hər bir yerində var, bundan da heç kəsini nəsə təəccübləndirmək olmaz. Yəni, götürür bu kliplər yığırsınız ki, görə hansı. Bir Almaniya vətəndaşı, bir Avropa vətəndaşı, əyalıb Azərbaycandan siyasisi bundan cavab istəmir. Polis onu döyüb ki, təqib elədiyi üçün. Gəlib, niyə Azərbaycandan siyasi qınaq istəmir bu? Azərbaycandan istəmir, başqa ölkədə gedib istəyir. O, nə dəxil var ki, mütləq Azərbaycandan... Gəlib, Azərbaycandan istəmir də, çünki Azərbaycan qat-qat-qat-qat aşağıdır hər bir sahədə. Həmən ölkələrdən. Gəlib, Almaniyadan gedən yəqin Almaniya səviyyəli ölkəyə getmək istəyir və yaxud Almaniyada yüksək... Biz istəyirik ki, ölkəmiz Almaniya səviyyəli ölkə olsun da, bu Almaniya, bu Avropa ölkələri birinci hüquqa, hüququn, insanların, vətəndaşların hüququ bərabərliyinə üstünlüyü veriblər. Birinci, insanlara söz azadlığı, fikir azadlığı verməklə başlayıblar bu iqtisadiyyatda, bu inkişafdan ayrılıblar. Qardaşım, bütün ölkədə söz azadlığı, fikir azadlığı bizim yoxdur. Bütün problemlərimiz bundadır. Əgər Azərbaycanda da təmin olunsa bütün azadlıqlar, insanlar qorxmasa, azad siyasət, azad iqtisadi rəqabət aparsa, bizim ölkəmiz inkişaf edir. Asıl siyasi azadlıq yoxdur Azərbaycanda. Yoxdur. Real partiyasını, real məsəl üçün, real, son olaraq onu deyim ki, reala, real hərəkatına icazə verilmir ki, o öz qurultayını keçirsin, bir siyasi partiyaya çevrilsin. Heç bir yerdə. Onun partiyasını 5 ildir sədri həbsdədir. Niyə bıraxmır? Digərlərini bıraxdı məsəl üçün, onu niyə bıraxmır? Sizə olma cavab verə bilərsiniz siz. İlqar Məmmədov da, amma siz bilmirəm, onunla debata çıxmışdı da aynəsində yoxsa yox. Digər sizin... Eyni düşüncədə olan insanlar məhvədə o adı, niyə onu bıraxmır, həbsdən bıraxmır?
bir ildən sonra başqa birini buraxır, amma 5 ildə onu həbsdən buraxmır. İzah eləyə bilərsiniz bunu. Baxmayaraq ki, Azərbaycan hökuməti qəbul edib ki, Avropa Məhkəməsinin, İnsan Haqları Məhkəməsinin çıxardığı hər bir qərarı yerinə yetirəcəkdir. Amma 2014-cü ildə İlqar Məmmədovla bağlı qərar çıxardı ki, azadlığa çıxmalıdır, yerinə yetirmir Azərbaycan hökuməti. Öz öhdəliyini yerinə yetirmir. Ya Avropa Şurasının içərisində qal, Avropa Məhkəməsinin qanunlarını icra et, çıxardığı qərarları icra et, ya da çıx da burada. Yəni, hökumət niyə ikiyüzlü siyasət aparır ki, burada? Avropa şuraları, planları və digər təşkilatların nə qədər obyektiv olduğunu siz məndən də yaxşı bilirsiniz. Elə obyektivdirlərsə, bizim Ermənistanı qrov saxlanan bilirsiniz, Bilqəmlə Şahbaz var və o qədər qaçqınlarımız var, hüquqları pozulmuş filan. Avropa şurasında daha üstün o BMT-nin 4 qətnaməsi var. Niyə yerinə yetirmirlər onda? BMT niyə qətnamələrini yerinə yetirmir? İcazə versin cavab verim, əgər. İcazə verim, amma qısa. Aha, bir dəqiqədən çox keçməyəcəkdir. Cənab Etibar Hüseynov, Azərbaycan hökuməti öz torpaqlarının geri qaytarılmasında maraqlı deyilsə, heç bir dünya dövləti maraqlı olmayacaq, heç bir beynəlxalq təşkilat da maraqlı olmayacaq. Əgər Azərbaycan hökuməti öz şəxsi maraqları üçün milyonlar yaşayırsə, şəxsi maraqlar üçün milyonlar kəşdirirsə, diasporaya pul ayırırsa, amma Qarabağ üçün yalnız gözdən pərdə asmaq üçün pullar kəşdirirsə, əlbəttə ki, dünya dövlətləri də fikir verməyəcək buna. Əgər, məsəl üçün, mən sualıma cavab verin, mən deyilər ki, bir BMT-nin qətnaməsi yerinə yetirilmir, siz deyəm uzağa gezdim, mən sizə konkret sual verdim. Siz deyirsiniz ki, Azərbaycan hakimiyyəti niyə Avropa Şurasının qərarını yerinə yetirmir? Mən də sizə deyirəm ki, niyə BMT 20 ildir verdiyi öz 4 dənədir, 6 dənədir sayını da itirmişəm. Qətnamələri həyata keçirməkdə mail olmur, tələb eləmir. Mən də sual verirəm ki, cənab Hüseynov, sual verirəm, niyə İlham Əliyev BMT-nin tribunalarını hər dəfə gedib çıxış eləyəndə BMT-nin baş katibindən soruşmur ki, niyə siz Dağlıq Qarabağı geri qaytarılmasında bizə yardımcı olmursunuz? Sizin borcunuzdur, qətnamə qəbul etmişsiniz və geri qaytarmalısınız. Bunu deyə görmüşsünüz siz, mən görməmişsiniz. Halk da görməmişsiniz. O çıxışların elə əsas özəyi, əsas məğzi onunla başlayır, onunla da qutarır. Siz o çıxışlara xaric edin, diqqətlə qulaq asın. Mən diqqətlə qulaq asmışım, yəqin siz də baxmışsınız ki, orada Xocalıda şəhid olan ailələrə, şəhid olan insanlar barədə İlham Əliyev danışarkən onun qızı selfie şousu göstərirdi. Bunu siz görməmisinizmi? Bunu siz də görmüşsünüz də. Bəs dünya necə inansın Azərbaycan hökumətinin Dağlıq Qarabağ məsələsindəki səmimiliyinə belə olan halda? Kömək eləyər, kömək eləməz də əlbəttə. Deyər ki, get sən birinci, öz ölkəndə qanun, sən özün maraqlı ol, özün maraqlı ol Qarabağın qaytarılmasında, sonra gəl bizdən tələb edə. Heç İlham Əliyev tələb edə bilmir. Maraqlı olmamaq nə deməkdir? Yəni nə deməkdir? Sizə nə görəm? Gəlib ordu yaratmış, silah almış, hərbi zavodlar tikmir. Nəyə görə deyirsiniz? Azərbaycanın bu dəqiqə Qafqazda ən güclü ordusu var. Ən güclü silahlanma bizdə gedir. Silah zavodları bizdə tikilir və silah satışı da hətta. Amma çox təəssüf ki, artıq 24 ildir Dağlıq Qarabağ ermənilərdədir. Qalib kimdir? Çox təəssüf ki, qardaşım, onların əlində bizim torpaqlarımız var. Siz məndən yaxşı bilirsiniz, deməsəniz də, dinləyəcəksiniz də. Ancaq həmin 25 ildə Gürcüstanın torpaqları işğal altındadır, Moldovanın torpaqları işğal altındadır, indi Ukraynanın torpağı işğal altındadır və hamısı eyni səbəbdəndir. Və nə Ukraynlar, nə Gürcülər, nə Moldovanlar Azərbaycan xalqından da necə deyil, laqeyd, bir qeyrət filan deyil, nə də qorxaq deyil. Yəni, həmin o cəhdi Saakaşvili bir dəfə ağılsızcasına elədi və nəticəsində məlum oldu nə günlərə düşdü və bu siyasətdə nədir səbəblər, onu siz məndən gözəl versin. Siyasətdə səbəblər siz də bilirsiniz ki, təbii ki, Rusiya faktorudur burada. Mən ona görə gəlin biz hədiqəl mən fikrimi davam edir. İlqar Məmmədov adını çəkdir. İlqar Məmmədov adlı adamı mən həbsindən neçə yıl sonra başlamışam belə tanınmağa. Həbsinə qədər hazır bir cırtdan partiyyət deyilənlərin sırasında olan bir adam idi. Nə bu kütlərə bir kütlərə və salam da burada, yəni siz indi başlısınız. Yaxşı, bir cırtdandırsa əgər indi o, niyə İlham Əliyev olmuş muradaqlığa? Qardaşım, niyə göz üstürəm? İlqar Məmmədov güya
Əli Kərimlidən, İsa Qəmbərdən böyük siyasətçidir. Yox, söhbət böyüklüyünün eksikliyinə getmir. Bizi düşündürən odur ki, nəyə görə 5 ildə hələ də həbsdə saxlayırlar onu? Əli Kərimlidən güclüdür, ya tərəfdarları çoxdur Real Partiyasının. Söhbət ondan getmir. Mən sualıma siz cavab vermişsiniz. Niyə 5 ildə onu həbsdə saxlayır? Mən də sizə ona sualımıza cavab verirəm ki, əvvəla İlqar Məmmədov niyə həbs olunur, bilirsiniz? Niyə həbs olunur? Çünki özünə rəqib və özünə təhlükə hesab elədiyi insanları o həbs edir. Azərbaycan hökumətinin həbs etmədə iki səbəbi olur. Bir səbəb olur ki, cəzalandırsın. İkinci səbəb olur ki, ehtiyat edir. Fərziyələri soruşmuram. Fərziyələrinizi, ehtimallarınızı demirəm. Rəsmi şəkildə, rəsmi, o İsmaili hadisələrində ya, günahkar bilinib həbs olunubdur. Amma baxmayaraq ki, İsmaili hadisələri artıq insanlar küçəyə çıxmışdır. Bu hadisələr bitəndən sonra getmişdir. Mən də sizə deyirəm ki, o ixtişaşlar vaxtı onları deyirlərsə, İlqar Məmmədov orada nə it azmışdı? Bu, təəssüf ki, sizin kimi deputatlar, sizin kimi deputatlar gedib xalqın içinə girmir, gedib problemlərinlə, abala sən niyə etiraz edirsən, niyə küçəyə çıxırsan demir, dərdin səni ilə maraqlanmır. İlqar Məmmədov kimi cəsarətli insanlar gedib maraqlanırdı ki, bala niyə çıxmırsan sən? İki nəfərlə gedib orada inqilab eləyəcəkdi. Bir Tofiq Yaqublu getmişdi, bir də İlqar Məmmədov. Gedib ki, bala, dərdiniz nədir sizin? İctimai xadimdir, getməlidir. Normaldır, dərdi azıqda İlqar Məmmədov bu hakimiyyət özündən rəqib bilir, güclü bir şəxs bilir, onu həbsdə saxlayır filan. Yox, qorxmursa buraxsın da. Niyə buraxmırsın? Hər bir insan cəza verilib də cəzasını almalıdır. Başqalarını niyə 6 aydan sonra, 1 ildən sonra buraxır, amma İlqar Məmmədovu buraxmır? İlqar Məmmədovun növbəsi gələndə yəqin buraxılacaq. Növbəsi gəlməyib də prezident seçkilərini qabağa çəkdilər ki, bəzi problemlər olacaqdır. Bir daha çox da yabıraq. Nə problem? Yaxşı, mənim sualım da sizədir. Nəyə görə növbədən kənar seçkilər keçirildi və məsəl üçün cənab prezident axşam yatdı, səhər oyandı, dedi ki, bəs elan etdi ki, aprel ayının 11-nə təyin olunsun prezident seçkilər. Əvvəla burada qeyri-qanuni, bu konstitusiyanın prezidentin verdiyi hüquqdur və bundan istifadə elədi. Bu bir. Bildim, səbəblərini, yəni siz bir analitik kimi. Səbəblərini, yəni bilirsiniz, elə səbəblər var ki, mən bunu sizə tam səmimi deyirəm, Turov bəy. Yəni, indiyə qədər çox görülənməz addımlar olub, hadisələr baş verir filan desin məkan və bunlar haqqında kifayət qədər də ağır ya yüngül şəkildə fərziyyələr olub, inandırıcı, inandırıcı olmayan. Yəni, mən şəxsən mənim mövqeyimi deyirəm ki, yəni bu addımda, məsəl üçün, mən də hərdə niyə sualı verirəm özüm-özümə və ətrafımda olan insanlar, internetdə də, qəzetlərdə də oxuyuram. Yəni, şəxsən mənim özüm üçün inandırıcı gələn bir variant görmürəm. Yəni, elə bir, bəlkə də söhbət var, onun cənab prezident özü bilir və yaxud da bir müddətdən sonra elə başda siz olmaqla bir çoxları bu danışdıqlarınıza görə bəlkə peşman ola bilərsiniz və yaxud deyə bilərsiniz ki, həqiqətən də bu çox uğurlu və düşünülmüş addım idi. Yəni, siz burada indi durub demək istəyirsinizsə, görə İlham Əliyev, nə biləm, İlqar Məmmədovdan görə çəkinir, Əli Kərimdən çəkinir, İsa Qəmbərdən çəkinir, buna görə seçkinir. Seçkinin bir ildən çox, 7-8 ay vaxt qalmış olsun da. Bu 7-8 analiz edin zəhmət olmasa. Hansı səbəblərdən dolayı ola bilər ki, prezident özünün qanunu salahiyyətini 6 ay azaldı. Oktyabra kimi bu prezident ola bilər. Niyə görə prezident öz salahiyyətini 6 ay azaldı? Siz mənim üçün təcrübəli və yaxud sizin üçün təcrübəli gələ bilərdi ki, prezident öz salahiyyətini 6 ay uzadaydı. Onda bu bizə təcrübəli qəribə ironik gələ bilər. Məsələ də onlar gəlir. Mənim nəsə var, nəsə var ki, nəsə bu məsləhətdir ki, insan öz səlahiyyətinin vaxtını nə qabaq bunu təyin edir. Ancaq burada mən də qəbul edirəm məsləhətdir nəsə, amma xalqın məsləhəti deyil. Ortada bir ses ki, o xalqın təmsilçisidir, o haqq seçir və o haqq da onun qərarlarından hesablaşmalıdır. Azərbaycanda haqq seçmir prezidenti. Siz də yaxşı bilirsiniz, hər kəs. Kim seçir? Prezident özü seçir elə. Yaxşı olsun. Prezident özü verir. Siz görürsünüz, izah verə bilmədiniz ki, nə bir analiz edə bilmədiniz ki, nəyə görə prezident seçkilərini 11 aprelə tezləşdirdi. Bunun yəni hansı səbəblərisə ola bilər. Və burada yenə sizin ehtimallarınız da yəqin ki, yoxdur ki, durub deyəsiniz ki, bu siyasi müxalifətdən güya çəkindi, nə inədi? Güya ki, 6 ay sonra seçki olsa nə dəyişəcəkdir? Təbii, mən də düşünürəm ki, heç nə dəyişməyəcəkdir bəzi məqamlar. Bir ildən əvvəl də az qalıb vaxtda hələ
Biz deyək ki, Milli Şurası da, İsa Qəmbə, ofisi, bubisi da heç yığılıb bir dəfə seçki, yəni bu dəyişilmə söhbəti ortaya çıxmayana qədər. Yox, seçki yəni Milli Şura düşürdü. Və yaxud da ki, kimlərinin siyasətindən tərəfdar deyiləm, nə Milli Şura, nə də ki, real söhbətini etmirəm burada. Söhbət tək siyasi məhsus deyil, mən söhbət edirəm, mən söhbət edirəm, mən eləyirəm. Mən yaxşı fikir, buyurun, buyurun. Yəni, mənim mövqeyim... Bu 6 ay sonra nə olacaqdı ki? Yəni, indi durub deyirlər ki, biraz siyasi fəaliyyətimiz məhduddaşı neyindir? Aprel ayına qədər bunlar yağışları, soyuqları bəhanə edirlər. Yəni, may ayında bir dənə, iki dənə meeting edirlər, elə bilirlər. Sonra 3 ay yay yuxusuna gedirlər. Yayda, yəqin ki, sizin də yadınıza gəlmir ki, müxalifət meeting edir. Orada da nə qədər bir ay qalır, 2 ay qalır. Orada da bunlar eləsin, bir dəvə, iki dəvə meeting, onu da gündə edirlər. Və görə, nə olasın ki? Yəni, bunlar belə seçki narahatçılığı keçirən insanlar idi ki, yəni, bir ildən az qalır. Hələ heç bir tərpəniş yox idi, nə vahid namizət toplayır ki, irəli sürə bilirdilər, nə bir seçki haqqında danışa bilirdilər və yaxud başqa bir. Yəni, əgər İlham Əliyev, Əli Kərimlinin və yaxud İsa Qəmbərin, yaxud bir başqasının namizətini imkan verilməsəydi ki, ixtidar tərəfindən qeyd alınsın, şərait yaradılmasaydı, bu onda siz deyə bilərdiniz ki, hə, bu, yəqin ona görə bu vaxt qısaldırdı ki, bunlar seçkiyə buraxılmasına, yaxud fəaliyyət göstərməsinlər falan oldu, desinəkən oldu. İndiki zamanda deyirlər, bizim 100 minlərdən, nə biləm, neçə milyon üzvümüz var. İmza toplamaq, əgər eləcəsə, bunlar həndə bir-iki günlük şeydir. Efirdəki, özünüz də həmişə qeyd edirsiniz ki, Azərbaycan efirində baxan yoxdur, falan hamı internetdə. İnternetdə də gecə gündüz Əli Kərimli ilə Səqəmbər danışır da, eyni Seyber tatlı, vur tatlı. Və ümumiyyətlə anlamında elə gəlir ki, artıq bu meeting falan dövrü keçibdir. Bütün dünyada keçibdir. Yəni, internet olan bir yerdə, şəbəkə olan bir yerdə gedib artıq meydanda nəyəsə demək, qışqırmağın espridir. Yəni, zaman dəyişib, texnologiyalar dəyişibsə, artıq bu meetingləri, yürüşlərin də vaxtı keçibdir və bu meeting yürüşləri də onsuz həmişə icazə verilibdir. Sadəcə olaraq, yəni bu qədər böyük bir hadisə olub. Belə deyək ki, seçkilər bir dəqiqə. Seçkilər irəli çəkilir. Böyük bir hadisə olub da, düzdür. Beləcə, bunların da bədbaxtçılığından bugün Bakıda az qala may havasıdır. Havalar o dərəcədə yürmür, əsl meeting havasıdır, belə deyək. Niyə bir dəhə bu hadisədən istifadə edib, nə meeting keçirə bilmirlər? Elan eləsin, yıxsın da, töksün milyonlar da deyir, insan bizim tərəfdarımızdır, bizi dəstəkdir. Bu iqtidarı heç kəs sevmir, bu iqtidarı heç kəs bəyənmir. Eləsinlər də meydan, o da şeytan, icazə də verilir, hər şeydə var. Geçsinlər danışdılar, niyə danışa bilmirlər? Onlar mən də fikirlərimi bildirim. Mən burada müxalifətin təmsilçisi deyiləm. Yəni, söhbət siyasi müxalifət partiyalarından gedir. Mən heç bir partiyanın üzvü deyiləm. Sadəcə, real, mən İlqar Məmməd... Sizlərə kifayət qədər yol göstərirsiniz ki, mən məhsulda miting eləməyin, filan eləyin. Elə gəlin, elə gedin, amma onlara belə kifayət axsaqqal kimi dürən nəsiyyətlər veririz. Mən bir videoza rast gəlmişim. Yox, ola bilər, mən vətəndaş kimi öz mövqeyimi bildirə bilərəm, istədiyim adamı məsləhət də verə bilərəm və istədiyim adamdan məsləhət də götürə bilərəm. Amma mən heç bir partiyaya mənsubluğum yoxdur, siyasi öhdəliyim yoxdur, fəaliyyətim də sərbəstdir və müstəqildir. Mən İlqar Məmmədov barədə danışarkən indi sizindən yalnız onun siyasi məhbus olduğu üçün dedim. Söhbət gəlincə ki, niyə Azərbaycanda insanlar, yəni müxalifət partiyaları fəaliyyət göstərmirlər və tərəfdarlarını başlarına yığmırlar, xalqa çağırış edib, mitinqlər keçirmirlər. Siz güya bilmirsiniz ki, Azərbaycanda bu azadlıqları insanlara verirlər, yoxsa yox. Verdikləri yalnız məhsul meydanıdır. O məhsul meydanı ki, yalnız onun bir girişi var. Və o bir giriş ki, o girişin üzərində insanların giriş vaxtı başlarının üzərində kamera var. Dünənki videonu deyirsiniz ki, izləmişsiniz, görmüşsünüz. O kameradan insanların şəxsiyyətini müəyyən edirlər, şəxsiyyəti müəyyən etmə kameraları ilə müəyyən edirlər və sonra o insanlar qeydiyyatdadır, kimdir, kimin nəsisidir, harlışdır, tapırlar, böyük mühafizə orqanları onları həbs edir, ya təzik göstərir, ya nə bilim, qonşusunu, özünü işdən çıxardır, ailəsinə təzik göstərirlər. Bunlar axır reallıqlardır, bunlar adları, familiyaları hamısı mediyada gedibdir. Siz də görmüşsünüz, siz də bilirsiniz. Siz hökumətin represiyalarından xəbərdarsınız, xəbərsiz deyilsiniz. Əlbəttə ki, susursuz və yalnız öz mövqeyinizi burada indi dəstəkləməyə çalışırsınız, təsdiq etməyə çalışırsınız. Amma reallıq
hər ikisi də bilirsiniz, mən də bilirəm. Yəni biz əlimizi vicdanımıza qoysaq, ürəyimizə qoysaq, doğruları danışsaq, gör mənim dediklərim daha doğru olar və siz də təsdiq eləyərsiniz ki, Azərbaycan hökuməti siyasi partiyalara bərabər imkanlar yaratmır, repressiv üsullardan istifadə edir, imkan vermir. Məhsul meydanından başqa yerdə niyə icazə vermir? Müsavat partiyası məsəl üçün yürüş təşkil etmək istəyirdi. Belə bir səhralıqda deyə Azadlıq metrosundan, Azadlıq metrosu yoxdur, Dərnəgül metrosundan çıxışda. Orada yəni heç kəsin hərəkət istiqaməti yoxdur orada. Orada yürüş eləyə bilər. Niyə imkan vermir? Çünki Azərbaycan hökuməti, polis sistemi onu nəzarətdə saxlaya bilməyəcəkdir. İnsanları ovlaya bilməyəcəkdir. Ona görə də imkan vermirlər. Başqa yerlərdə niyə imkan vermir? Məsələn, Riyala niyə imkan vermir ki, özünə bir qurultay keçirsin? Cəhbənin partiya Cəhbənin qərargahı partladılıbdır. Niyə partladılır o? Partladılıb və hələ də imkan verir. İnsanlar çayxanalarda gəzirlər, çayxanalarda oturub dururlar, imkan vermirlər. Real Müsavat partiyasında qurultay keçirmək istədi, Müsavat partiyasına məhkəmə qərarından gəldilər, yaxınlaşdılar ki, siz Riala icazə versəniz, onda sizin partiyanızda əlinizdən alacaq. Budur siyasi bərabərliklər, budur Azərbaycan hökumətinin siyasi partiyalara yaxınlaşdığı. Bunlar axı reallıqlardır, siz də bilirsiniz, biz də bilirik. Bunların nəyimiz əkirəsində? Yaslama rayonunda yerləşir. Mən orada 5 il deputat olmuşam və həmən o məhsul stadionunun təmir olunub ki, durulmağa vaxtında da çox aktiv iştirak edib nəzarət eləmişim. Əvvəla kifayət qədər münasib bir yerdədir. Bilmiyorum, sizin vaxtınızda var idi, ora mitingdə olubsunuz, olmuyorsunuz. Metronun düz çıxışı, çox kənar bir yer, havası izadda gözəldir, yayda ətrafında namastroykalar var, yayda kölgə tutuyoruz, iştah küləyinin qabağını alır. Yəni, növbəti daha münasib bir obaq axtarlar ki, ora insanlar yerləşməyən, sınışmayan və tələb eləyərlər ki, biz bura yığışmırıq, bizə təbəşkək, o cür balaca bir məhsul stadionun bunlar, heç nə bilim, onda biri yox, 30-da birini də doldura bilmirlər. Hazır növbəti yerdən siz söhbət edirsiniz, nə edirsiniz? Yəni, o deyil... Etibar, mən səsimi bağlamışdım, səsim gəlmirdi Ümit Bəyəx sizə, yoxsa necə idi? Mən saxlanırdım səhə bilər ki, insanları tapırlar ora gələn insanları. Yeni qoşulan, etiraza qoşulan insanları tapırlar, xalqı da, xalqın nümayəndələrini tapırlar, onları təzdiq edirlər, həbs edirlər, tuturlar. Keçən mitinglərdə 600 nəfərə qədər insana təzdiq göstərdik. Əvvəla oradakı o mitinglərin şəkilləri də, videoları da, YouTube-da filan da var, götürün boş vaxtımız olanda baxın. Eyni adamlardır, daha artıq o qədər görüb insana oradakiləri əzbər bilirsən ki, kim, eyni adamlardır, eyni şuarlardır. Yəni, nə hazır represiyada, kimi tutmaq, kimi basmaq, bu hər mitingin sonunda baxırsan ki, gedin metroya satmamış qərargahdan bəyanat verir ki, 500 adam belə tutuldu, 300 adam belə aparıldı. Çünki o partiyanın belə plan oldu. Mitingin keçirilməmişdən əvvəl artıq represiya alınmışdır. Mitingdə, hansı da kimi, hansı uşağımca tutulmaqda, böyüklərinə maraq olur. Biraz gəlin ciddi söhbətlər eləyək. Mən yetərincə ciddi olmaqlar danışıram, hansı familiyanın danışıram, hansı ki, polis sistemi inkar etmir, təksib etmir ki, belə hadisələr baş veribdir. Sunun yanında, filanında, nəsə izazı verir. Bakıda siz çoxdan gelibsiniz, sizdən sonra Bakı Azərbaycan çox dəyişibdir. Hər il dəyişir, yalnız geriliyə doğru. Maşınla deyilir, piyada yerimək artıq maşınların əlindən sıxıqdan tərbəmək olmur. Yəni, 30-40-50 dənə, 70 dənə təşkilat var, partiya var. Bunların hərəsində gündə bir dənə yürüş versən və istədiyi yerdə, istədiyi vaxtda, onda hələ bir yürüşsüz, mitingsiz, ailəm qaçıb bir-birinə, propkalardan filandan tərbəmək olmur. Və bunda şey... Avropada olan maşınlar, Almanya'da olan maşınlar daha çoxdur. Hər ildə 100 minlərlə artır. Hansı ki, Azərbaycana gedən maşınların da əksəriyyəti Almaniyadan gələn 4-3-cü maşınlardır. Yəni, Almaniyada bunlara imkan verirlər. Bunlara imkan verirlər. İstədiyin zaman, istədiyin yerdə aksiya, miting keçirə bilirsən və heç bir problem yaranmır, heç bir nəqliyyatda aksama olmur. Azərbaycanda olacaq, eləmi? Əhməd Rizəliyin 5-10 nəfərdən keçirdiyi aksiya falan nəzə? Yox, söhbət Azərbaycanlıların aksiyasından yetmir. Mən nəzərdə tuturam, siz yəqin baxmısınız, siz yəqin Avropalıların öz aksiyalarını nəzərdə tuturam. 10-15 nəfəri aksiyalar bizdə də icazə verilir ki, siz bilirsiniz mən nəyi nəzərdə, mənim nəzərdə tutduğum Avropalıların öz aksiyalarıdır. Öz hökumətlərinə və yaxud da ki, hər hansı siyasi partiya olsun, hər hansı görüşlər keçirsinlər,
Hətta keçən dəfə, keçən il yəqin siz də baxmışdınız, nasist tərəfdarları, yəni milliyyətçi tərəfdarlar Almaniyada yürüşlər keçirirdi. Baxmayaraq ki, Almaniya hökumətinin, rəsmi hökumətinin siyasətinə zidd o, siyasətinə zidd. Hökumət onlara belə icazə verirdi və onlar da minlərlə, 50 min, 100 min adam çıxardırdılar. Yürüşlər keçirirdilər, mərkəzi küçələri tuturdular. Amma heç bir problem yaşanmırdı. Və nəqliyyat sistemi normal bərpa olunurdu. Yəni bu siz dedikləriniz Azərbaycanda nə bilim yol çıxacaq 1000 nəfər, 5000 nəfər hardansa yürüş keçirəcəkdi və nəqliyyatın sistemi pozulacaqdı. Bunlar absurd fikirlərdir. Mən axı bayaqları dedim ki, Müsavat Partiyası yürüş keçirmək üçün ən ucqar bir yerə Dərnəyul metrosundan çıxışına icazə istəmişdi. Orada siz də bilirsiniz ki, mən inanmıram ki, 5 ildə orada böyük bir izdiham yaranıbdır. Orada insanlar təklif görür. Sarab nə idi? Məhsula deyil, Azadlıq metrosunun yanına getmək. Azadlıq xeyr, Dərnəgül nəzərə tuturam mən. Dərnəgül metrosu. Orada biyabanlıqdır, sərhalıqdır, orada imkan verər. Səbəb nədir? Daha da o məhsuldan qatdırdır. Səbəb ondan ibarətdir ki, orada kütləni nəzarətdə saxlaya bilmirlər. Müşahidə kameraları yoxdur. Kimi tutacaq, kimi tutmayacaqdır bilinmir orada. İnsanlar gələcək və növbəti mitinglərə, açıq mitinglərdə iştirak edəcəklər və çoxalacaq var getirəcək. Ondan narahatdır. Mən gəlir, müsabatın axırıncı dəvə məhsul stadionunda çıxış edəcəklər. Mən sadəcə misal çəkdim ki, onlar... Hər adam da gəlməmişdir, bildiniz? Yəni, bu biraz gülür. Gəlin, faktlarla danışaq, ehtimallarla, fərziyələrlə danışmayaq. Nəzərdə saxlaya bilməyəcəklər falan. Nə qədər adam gəlir ki, Azərbaycanda aktiv siyasətlə məşğul olanda, deyirəm mən sizə mitinqə gələndə əzbər tanıyırsan, artıq kim harada durur, hansı şuradan gəlir, belə görür. Fakt odur ki, müsabatın sonuncu mitinqinə 100 nəfər adam gəlmədi. Onunla da bunlar çəkildi və indi də cəsarət toplayıb, bir də ortaya mitinq qoya bilmirlər. Baxın, burada və bədbaxçılıqla havanı da bəhanə gətirə bilmirlər. Mən bir nəyə sizə növbəti sual verirəm. Tərəfdarı deyirəm, nə cəhbərin, nə də ki, qalıb. Mən sadəcə misal çəkdim ki, icazə istədilər, vermədilər. Daha yaxşı, müsavat 5 nəfər, 10 nəfər çıxardacaqdı. Nəqliyyat sistemi pozulmayacaqdı. Normal hərəkətində davam edəcəkdi. İcazə verərdilər də, sadəcə vermirlər də. Qorxurlar, istəyirlər ki, ancaq məsul meydanına geçsinlər. Eyvallah, bəyə çox üzr istəyirəm. Son 4 dəqiqə biz danışaq, saat 11, başqa da saat artıq 2-dir. Birazdan biz yola, başqa bir şəhərə yola çıxmaq məcburiyyətindəyik və 1 saatdan artıqdır, 1 saat 20 dəqiqədə artıq danışırıq biz. İndi biz mitingə gedirik elə, BMT-nin Bon şəhərində olan ofisinin qarşısında etiraz aksiyası olacaqdır, orada iştirak edəcəyik. Xahiş edirəm, 4 dəqiqə son, siz də 1-2 dəqiqəsini sizə sərf edəyə, 1-2 dəqiqəsini özümə sərf edeyim, danışaq və son olaraq fikrimizi tamamlayaq və düşünürəm ki, mən məsəl üçün ələkdarı deyiləm. Bəzi insanlar, bu bir mənalı deyil, bəziləri deyir ki, belə debatları keçilməyək. Onlar, məsəl üçün, bizim tərəfdarlar, müxalif olan insanlar deyir ki, nə ehtiyac var, onsuz da hər kəs hər şeyi bilir. Amma mən tərəfdarıyam ki, belə debatlar keçirək. Əgər siz də tərəfdarısınızsa, siz digər zamanlarda və digər insanlarla bərabər yenə də canlı yayıma qoşula bilərik və müzakirələri apara bilərik. İnsanlar, xalq görsün ki, kim haqlıdır, kim haqsızdır. Və həmçinin də hökumət mediasında, televiziyalarında canlı yayım imkanı və yaxud da ki, debat imkanı yaratmırlarsa, bunu biz yaradırıq. Bu, bizim elə müstəqil media olduğumuzdan irəlidir. Son 4 dəqiqə mümkünsə tamamlayaq çıxışımızı, etiraz etmək. Mən suallarım çox idi, ancaq vaxt tez gəldi, getdi. Deyirsiniz, mitingə gəlsin, mən də onunla bağlı... təzə bir sual, təzə bir mövzu başlamayaq. Yəni, bilirsiniz, hərdən Ruslar, Brody baxırsan ki, sabahlı insansız, dünyayı, o Məhəmməddir filan, bunlar cavandırlar, gəlirlər, adam bunları çox ciddiyə almır. Məsələn, sizin özünüz tutaq, ya bir neçəsi var, baxırdan ki, rüyalı adamsız, təhsil görürsünüz, dünya görürsünüz filanı var. Ancaq sizin bu mübarizə üsulunuza diqqət yetirəndə, mən çox təəccüblərləm. Yəni, gedib Parijdə mi, Londonda mı, Berlində mi durub Azərbaycan iqtidarını söymək, təhqir eləmək filan. Yəni, bu qarğışla, söyüşdən, tükürcəkdən, bu dünya praktikasında elə bir mübarizə üsulu görübsünmü ki, qarğışla, söyüşdən, tükürcəkdən hakimiyyət devirəsin, hakimiyyət dəyişsin, kimsə hakimiyyətə gəlsin.
bu belə bir yəqin tarixi zadı yaxşı bilərsiniz. Elə bir şey olmuyor. Yəni bu inandırım sizi ki, çox iğrənc və belə özür istəyirəm, çox eybəcər görsənir. Qıraqdan ki, siz gedib əcnəblərin qarşısında, yəni siz Azərbaycan təhlükə uzaq Almaniyada, Fransada durub qışqırmaq da nə etməkdə 5-10 nəfərdən, bunu da bu heç də Azərbaycan hakimiyyəti üçün heç bir təhlükə ya narahatçılıq doğuran şey deyil. Sadəcə olaraq mən bir Azərbaycanlı kimi, yəni o qıraqdan keçən əcnəblərə baxırlar, görürlər, görmürlər. Ondan belə, necə deyərlər, biraz şey çıxmasa sizin əvəzinizə utanıram ki, yəni mən özüm tutaq ki, görəm Bakıda İran səfirliyinin qabağında mı, ya hansı səfirliyin qabağında, heç keçən bilməyəm, daha söhbət nədən gedir. Orada öz iqtidar prezidentlərini, ya milli liderə, ya kiminsə əleyhinə şuarlar, təhqirani söhbətlər, çıxışlar, səsləndirirlər. Mən şəxsən o insanlara nifrət edirəm. Yəni bir ailə var. Ailə ailənin içində siz də ailəlisiniz yəqin. Öz ailəniz içində nə olmağından asılı olmayaraq siz bunu gedib qıraqda bunu açıb ağartmısınız, danışmısınız. Evin sözü, sirri çölə çıxmır. Bildiniz nə olur evin içində qalır. Yəni gedib qıraqda o cür artıq əski hərəkətlərdən, şuarlardan, əməllərdən. Valla, məsələn, mən yenə deyirəm, erməniləri tutaq ki, görək öz dövlətlərinə, prezidentlərinə qarşı bu cür nə layiq hərəkətlər eləsin, şuarlarla. Yəni, dünyada tək siz deyirsiniz ki, indi bəyən inciliyiniz var, planınız var, ayrı məsələdir. Amma sizin kimi Ermənistanda da var siyasi mühacirlər, deyək ki, iqtidar rejimindən baş götürüb qaçanda. Orta Asiya ölkələrində də var, Gürcüstanda da var, Rusiyada var, Türkiyədə var. Dünyanın hər yerində demək olar ki, var. Ancaq mən indiyə qədər görmədim ki, hansısa Rus, Erməni, Gürcü, Ukraynalı geçsin qıraqda başlasın öz prezidentinə qarşı, dövlətinə qarşı belə anti-təbliğat olarının düşmanlarının qabağında özünü güldürsün, alçın. Mən bir millət kimi, mən bilirsiniz, özümə ayıb gəlir. Saakashvili'ni götürək, Gürcüstandakilər, yəni Saakashvili'nin başına o qədər oyunlar açılır. Amma o, siz o insandan bir dəvə söyüş, təhqir eşitdiniz, ya Parashenkoya qarşı, ya Gürcüstanın prezidentinə qarşı, ya versə, yox, elə sizin qədər, yəni tarix boyu heç vaxt, nə Rəsulzadəsindən tutmur, üzüm tərəfə Nərmanovuna tutmur, Elçibəyindən tutmur, Heydar Əliyevindən tutmur, İlham Əliyevindən tutmur, heç qədər siyasi rəqiblərinə belə təhqiramiz fikirlər, o əməllər, heç vaxt olmurdu. Ona qarşı mübarizə aparanların müxalifəti ünsür adlandırır. Qardaşım, ünsür, plan, plan ayrı şeydir. Siz ünsür nəyindir danışırsınız? Bəyəkləri sizin böyrüdəki həmkarımız şərəfsiz sözünü normal qarşıladığını deyirdi. Ünsür sözünü Rus dilinə, Fransız dilinə, Alman dilinə söndürürsə o normal bir şey yaranır. O söhbət onda getmir. Yəni, məsələ onda, yox, söhbət bizi nətərdir, yenə deyirəm ki, bu ailə daxili olan söhbət ailə içində də mübarizə aparılmalıdır. Ailə içində gedib əzləmlərin qarşısında, valla mən sizin əvəzində salamlayıram, yaxşı gəldiniz, hoş gəldiniz. Amma biraz gec gəldiniz, da gələk, biraz gec gəldiniz. Bir dəqiqə, qoy, mən sözümü qutarım. Yəni, söhbət ondan gedir ki, o kənardan baxanlar, valla gələdim, dünyanın heç bir yerində, yəqin siz də rast gəlməyirsiniz, hansıda erməni, kürcüsü, rusu gedə öz ölkəsinin prezidentinin əleyhinə mi, ya milli liderinin şəxsiyyətinin məsələ də orasındadır ki, bizim prezidentimiz də əldə o qondarmadır, özü özün təyin eləyir. Məsələ orasındadır, biz ona görə onu eləyirik. Onun qondarma olduğunu indi sizə görədir də, qondarma olmağını nə indiz? Yox, necə qondarma də? Bir dəqiqə dur, nə siz? Siz bir dəqiqə dur, mən də dediyimə qulaq asın axırıncı. Necə qondarma deyil ki, atasından hakimiyyəti bu tutub almadı? Atasının əlindən tutub hakimiyyəti almadı? Sonra seçkilərin hamısında insanları qanına bulamadı? Arvadın heç kimdən istəmədən vitse prezident təyin eləmədi? Konstitusiyamızı istədiyi kimi dəyişmədi. Sonra seçkilərdə hələ seçkilər qutarmamış 78% səs toplamadı bu. Ünsür özüdür sizin o prezidentiniz. Biz ona qarşı mübarizəni aparmışıq, aparacaq və doğru yoldayıq. Ölümümüzü də gözümüzə almışıq, heç kimdən də qorxmuruq. Vəssalam. Mən sizin canlı yayında qulaq asırdım, yol gəlirdim maşında. Danışdığınız hamısı
bugüne kadar bu hakimiyyette ne kazanmışsınızsa onu garantileme için çıkmışsınız bugün siz azat sözler. Eğer biz bir şey bir mana kəsb eləmiriksə, siz burada ne işiniz var? Bizine niye, bize niye akıl vermeye gelmişsiniz buraya? Özde ben uşaq değilim. Mən uşaq deyiləm, Məhəmməd kimi, Mehman kimi deyəsiniz ki, sizi aldadırlar. Onlar da uşaq deyil. Mehmanın bugün 30 yaşı var. Və bilərəkdən, düşünərəkdən, aldığı tərbiyədən onların vicdanları yol vermir ki, o insanların, o gənclərin vicdanı yol vermir ki, Azərbaycan xalqı bugün Almaniyanın kamplarında dilənçilik eləsin. Mən də onu istəmirəm. Mən özdə siyasi mühacizat olmamışam. 30 ildə Azərbaycanı tərk eləmişəm. 30 ildir. Sovet İttifaqının vaxtında. Mənim 46 yaşım var. Və mübarizəmin doğru olduğunu deyirəm sizə. Siz, bax şəxsin, siz özünüz bugünə qədər bu hakimiyyətin yanında olub qazandıqlarınızı qarantiyə almaq üçün. Bugün çıxırsınız ora ki, biz də bunların əksini, möhtərəm prezident, sənin yanındayıq. Bax, mənim qazandıqlarımı əlimdən alma. Məndən bu qədər. Onun çıxışını... Dediniz, orada geldi yol yarırdı. Dedi ki, ben ona yazdım ki, gelirsen sen eğer koşarsın, dedi çatıramsa, çatsam, danışaram. Fikirlerini dinlediğiniz onunla, sizden yani, teşekkür ediyorum. Eğer son bir yarım dakika vaxtınız varsa danışın, ben de tamamlayayım. Yok, yarım dakika vaxtı, yani o deyir ki, o ondan tutaldı hakimiyyeti, bu buna aldı. Heydar Aliyev'den sonra Azerbaycan'da kifayət sayıda insanlar da hakimiyyətə gəldi, amma heç bir tab gətirə bilmədi. Bir də bir xırda çarxışma olan kimi hakimiyyəti, xalqı, milləti meydanlarda takların qabağını qoyub, qaçdılar, getdilər. Heydər Əliyev heç bir üsyanla, inqilabla hakimiyyətə gəlməyib, maçlandaydı və onun dəfələrlə zəng edib, yalvardılar, təyyarə göndərdilər arxasınca, sonra hakimiyyətə gəldilər. Və bilirsiniz, siz əgər bir insanı köməyə çağırırsınızsa son məqamda, ona köməyə gələndən sonra artıq şəxsən tutaq ki, o dəvət edən insanın heç bir sözü olmamalıdır danışmalı. Çəkilib qıraqda avlığına qısılıb susmalıdır ən yaxşı halda. Yəni sən dəvət edibsən, yalvara-yalvara dəvət edib gətiribsən. Ayaqlarını düşə-düşə yalvarıb gətiribsən, hamınız hakimiyyət vəzifələrinizi dondurmuşdunuz. Elə deyil, yalvararaq, Azərbaycan xalqı İlham Heydər Əliyevi yalvararaq gətirməyibdir. Heydər Əliyev çox söhbət deyir. 87-ci ildə Azərbaycan xalqı da yalvara yalvara gətirib. Hansı işləri görərək hakimiyyətə gəlib bunu hər kəs bilir. Siz hatırınızdadır sizin 21 yanvarda Moskvada İlham Əliyevin həmin mətbuat konfransında çıxışı, danışdıqları, göstərdiyi jest, mimikalar yadınızdadır. 130 nəfər 20 yanvarda insan ölmüşdü. 20 yanvar günündə. Amma 21 yanvarda Heydər Əliyev gülürdü 21 yanvarda həmən mətbuat konferansında. Rıza İbadovu çıxardaraq özünü təriflədib və həmən hadisəyə gülürdü. Yadınızdadır yəqin ki. Bir KGB generalının işarəsi ilə hərəkət edirdi. Rıza İbadov, yəqin baba bu addım yəqin yadınızdadır sizin. YouTube-da baxsanız bilərsiniz, görərsiniz. Yadınızdadır. Demək istədim odur ki, Heydər Əliyev hakimiyyəti xalqın dəstəyi ilə almayıbdır. Demokratik seçki ilə qazanmayıbdır. Hərbi çevriliş vasitəsindən qazanıbdı. O, Surat Hüseynovun yaratdığı dəstə, Surat Hüseynovun özü də Surat Hüseynov xalq cəbhəsində təyin elədiyi kadr idi. Silahı da onun özləri vermişdi. Surat Hüseynovun Heydər Əliyevlə heç bir bağlılığı da yox idi. Burada mövzumuz da bizim Heydər Əliyev deyil idi. Mövzumuz ondan ibarət idi ki, biz burada olan aksiyaları niyə keçiririk, o barədə mən deyim və tanımlayayım mümkün. Biz əgər burada təsir etmiriksə, Azərbaycan hökumətinə heç bir təsir yoxsa, bizim ailələrimizə qarşı niyə belə təzyiqlər göstərirsiniz, həbs edirsiniz, tutursunuz, nə bilim, kimisini öldürürsünüz, nəyə görə? Və əgər elə, əgər cəsarətlidirsə Azərbaycan hökuməti, deyirsiniz ki, orada niyə orada mitiqlər edirsiniz? İmkan yaratsın, buradakı insanlara imkan yaratsın, siyasi əhv versin və bütün Azərbaycanlılar gəlsin. Ən azından siyasət iddiasında olan Azərbaycanlılar. Mən şəxsən gələrəm, digər insanlar da gələrlər Azərbaycana. Amma qaranti versin, zəmanət versin ki, mən həmin insanları nə tutacam, nə həbs edəcəm, başqa bir problem olmayacaqdır. Bunu zəmanət verirmi Azərbaycan hökuməti? Şəxsən mən gəlməsəm şərəfsizəm. Mən!
Azərbaycanda bu gün olan insanlar, siyasi fəaliyyət Azərbaycanda siyasi fəaliyyətlə yüzlərlə, minlərlə məşğul olan insan var ki, nə sabahları, nə səviyyələri, nə başarıları sizdən əskik deyil və ki, onlara imkan verilib, sizə verilməyib. Mən sözümü Orhan bəyə sual vermək üçün imkan verilsə, mən onun cavabını verim. Deyir ki, o ondan qamarladı hakimiyyətdir, bu bundan qamarladı. Qardaşım, İlham Əliyev təyinatdan, vəsiyyət, imkan verdiniz danışaqda. Danışaqda sual verdiniz, nə ki, imkan verdiniz. Siz hansı haqla, kim olara? Mən bura gəlmişəm ki, bir tərəfini danışmayaq, debata. O da razı verib, mən bütün yoldan bir dəqiqə durun. Siz, mən bütün yol boyu maşında izləmişəm. Siz ancaq suallar verirsiniz. Siz kim olaraq? Özünüzü nə təmsil edərək bizə suallar verirsiniz. Bizim suallarımızı siz cavablandırmadınız. Siz bizim sualların, bunu Turalın verdiyi sualların heç birinə cavab vermədiniz. Heç birinə fırlatdınız söhbəti. Mən bunun hamısını gəldim bura niyə birdən-birə partladım içəri girən kimi? Gözləyirdim bu momenti. Siz özünüzü, siz kimsiniz ki bizə sual verəsiniz? Siz bizim suallarımıza cavab verməlisiniz. Siz əgər özünüzü kardeşim, mən elə cavab vermək üçün imkan istəyirsən, mənə cavab verməyə imkan vermirsən. Yox, siz cavab vermədiniz seçkin bir cavab suallara. Cavab verin, nə suallara? Turalın verdiyi sualların heç birinə cavab vermədiniz. Sual verirsən, sual verirsən da. Suallara qaçsa, otur cavabı al da. Siz suallara cavab vermirsiniz. Suallara cavab verirəm, da otur. Sual verirsən, otur cavabını eşit, hara qaçırsan. Bütər, söhbəti bütər, biz gedirik, çıxırıq, yola çıxırıq. Ama o suala cavab verirəm, deyir ki, siz mənim bizim suallara cavab verməyə. Bu söhbətdən belə qərara gəldim ki, siz özünüzün bugünə qədər şəxsən siz adı familiyası nədir? Etibar Hüseynov olaraq öz qazancınızı bugünə qədər bu hakimiyyətin yanında nə qazanmışsınızsa onu qarantiyə almaq üçün çıxmışsınız bizimlə debata ki hakimiyyət, bax mən də sizin yanınızdayam. Çingiz kimi, Anar kimi, nə bilim o biri artistlər kimi siz də özünüzü qoymuşsunuz onların yanına. İndi mən cavab verə bilərəm, yoxsa hələ yenə gözlüyüm növbəti olan qışqırıqlarını. İndi sual verdim, mən onun cavabını verməyim. Belə qışqır bağırdan, bilirsiniz, olmaz. Buyurun, deyin, amma son olaraq xahiş edirəm 30 saniyə. Çünki bir cavab verməyə yoldayım. İnsan gəlib, bilirsiniz, deyir ki, sizin bu, mən güya sizi bura gücdən tutub gətirmişəm, bu bir gün qabaq deyilibdir, siz də razılaşıbsınız. Yox, indi Orhanın öz mövqeyidir, mənim öz mövqeyidir. Orhan öz mövqeyidir, yəni mən Orhan özü də dəvət eləmişdim, gəlirdi, əvvəldən gələrdi. Durum, indi qıraqdan səhərdən qulaq azıb, sonra efirə müdaxilə eləyir, sonra yenə efirdən çıxır. Yəni danışmaq qabiliyyəti, mədəniyyəti yoxdursa, sual verib dinləmək mədəniyyəti yoxdursa, belə hərəkətlər edilməsidir. Mən sizə gələ dəm, kimsəni zordan tutub ora gətirməyiblər sizə, yəni nə mən sizə zordan tutub gətirməmişim ora, qabaqcadan ya da sanın efir gedə-gedə mən ortaya girib sizdən tanışmıram. O hamısı qabaqcadan danışırıq, razılaşdırıq, söhbət gedir. İndi insan danışa bilmirsə, ancaq qışqırmağı bacarırsa, o ayrı şeydir. Danışma mədəniyyəti varsa, etikası varsa, gəlsin otursun, sual veribsə, öz sualının cavabını dinləmək qabiliyyəti olsun. Səsini yoğun yerinə salıb gedib çöldə meqafonla qışqırmaq da iş bitir. Siz yəqin onu da, yəni bu canlı yayma qoşmaq istəmişsiniz, yəqin ki onun əvvəlki çıxışlarını görmüşsünüz, onun emosional çıxışını da görmüşsünüz. Yəqin bunu özünüz görmüşsünüz. Mən söhbət, gəl oturaq, emosional şəkildə, emosional olun. Məsələ deyil, mən də sizə əvvəl də dedim ki, təhkir söhüşdən qırağı emosional da danışaq, qışqırıq çıxıyorlar. Bir sual gedirsə, insanın bir dinləmək qabiliyyəti də olmalıdır da, gəlib ağzına gələn danışı, sonra da çıxır gedir. Otursun, bulamaz. Belə o, bəyək deyək ki, mən hansısa əmlakimi var dövbətini sığorta eləmək üçün. Nəsə, elə bir mən boş dövbətlərə istəmirəm, vaxtımız geçsin. Mən bir daha qısa verim, bir daha sual verim. Sizə ona bir dəqiqə sağa verin. O mani olur ya mənə, onu çölə çıxar dünya gəlsin otursun orada da. Buyurun. Mani olmasın da onda da. Baba, dünənləri baxdım mən sizin çıxışlarınıza. Deyin gəlsin otursun orada. Yox, buyurun, buyurun. Biz gedirik, söhbət uzananlar. Yox, mən o dünənləri baxırdım çıxışlarınıza.
Azərbaycan olsun, ne olsun. Ama bir kulak aslında, bence sonra başta düşündüm. O Azərbaycanın bir tanınmış ziyalısı var, aktörleri var, yazıcılar var. Çıksın ortalığa göre. Bir sual vereyim. Üzül istiyorum, bir sual vereyim. Siz sual ver ama soru cevabına ziyalı dedik de siz neyi başa düşürsünüz? Ziyalı sözünün altında. Ziyalı ne demekti gramatik olarak ve ağılda? Ziyalı savaddı, seviyeli, halkın hürmet beslediği insanlara deyilir. Mənim alemimde budur. Sayılıb seçilen ziyalı halkı. İnsanlar. Savaddı seviyeli. Halka vereceği nedir o ziyalının? Halka vereceği yine onu doğru yol göstermeyi, öğüt vermeyi, nasihat vermeyi. Hadi sağ olun, yaxşı. Gelen görüşlere kadar. Sağ olun. Ben hakikaten hazırlaşırım. İndi geldim çok bu dakika. Yok, bir dakika ne hiç ne olmaz. Biraz da çok önemli. Bizi yani. Saklamayın, bizim yola çıkacağımız var. Geç kalacağız. Tabii bitireyim. Bir dakika. Sonuncu bir dəqiqə gəldiyin gedin. Yəni dediyim odur ki, orada Afaq Bəşir qızıdır, Hacı İsmayılovdur, Çingiz Abdullayev və s. tanınmış Azərbaycanın artistləri, ziyalıları filan öz mövqelərini bildirirlər, İlham Əliyevi dəstəkləyirlər. Sizin aləminizdə əgər tutaq ki, xüsusən Orduxan elə bilir ki, Afaq Bəşir qızını qorxutmaq onlar zordan gəlir. Ya Hacı İsmayılov qoca kişi, axsaqqal kişi gəlib orada hazır təmannaya görə qorxduğuna görə İlham Əliyev qorxdurdular. Amma təmanna var burada, bəli. Amma burada Hacı İsmayılov nə təmannası ola bilər? Xalq artistidir, ömrü də çox gedib. Niyəyə görə sizə elə gəlir ki? Ondadır ki, sizin danışdığınız odur ki, Azərbaycan reallığı ortadadır. İnsanların necə yaşayışı ortadadır. Teatrlarda gənc teatr şairlər, yazıçılar var. Onlara verilən maaş ortadadır. Bunları görə-görə, xalqın durumu görə-görə onlar susurlar və bilirlər ki, Azərbaycan hökumətinin apardığı bərbat siyasətidir bu. Ona görə də Azərbaycan xalqı zülm içində yaşayır. Azərbaycanın kifayət qədər başqa ziyalı təbəqəsi var. Mən onları ziyalı hesab edirəm. Mənli də var. Aktor da var ki, İlham Əliyevi dəstək eləmir də, çıxış eləmir də. Eləsi də var, bunu eləyir. Eşidirsiniz. Etibar bəy, növbəti dəfə sizə söz verirəm, saatlarla danışarıq, əgər istəsəniz, növbəti dəfə. Bir cümlə, bir cümlə də sonuncu cümləmi deyim. Yəni, mənim dediyim odur ki, və Orduxana elə gəlir ki, mütləq hamı siz istədiyiniz lideri sevməlidir, siz istədiyiniz iqtidarı bəyənməlidir, siz dediyiniz sözü deməlidir. Yəni, insan özünüzə demokrat. Etibar bəy, danışığınızı yaxşı eşitmirəm, amma hər kəsin öz mövqeyi var, hər kəsin... Başa düşdüm sizi. Başlar Azərbaycan artist də var, müğənni də var, İlham Əliyev dəstəkləmir, çıxış eləmir. O dəstəkləməyən yaxşı oldu, ancaq heç kəs İlham Əliyev bəyənməyə bilməz. Amma sizin kimi düşünməlidir, sizin bəyəndiyiniz kimi bəyənməlidir. Məsələ həm də odur ki, yox, biz... Bizim kimi düşünməyənlərə qarşı yalnız sözlə mübarizə aparır. Mən deyirsiniz ki, onlar şərəfsizdir, onlar alçaqdır, onlar yundardır. Və sizə qulaq asıram, amma mən danışmağa başlayanda siz qulaq asıram. Buyurun. Bizim kimi fikirləşməyən, alçaq deyirsiniz. Biz bizim kimi fikirləşməyən insanlara qarşı terror etmirik. Ailələrini həbsə atmırıq. Əclaflıq etmirik onlara qarşı. Körpü uşaqları polis idarələrinə aparmırıq. Kimisi öldürmürük, kimisi tutmuruq. Biz yalnız sözlə mübarizə aparırıq. Bizim gördüyümüz iş, fəaliyyət, mübarizə sözləndir. Amma sizin təriflədiyiniz hakimiyyət, onun kimi düşünməyən insanları, onun hakimiyyətinə qarşı çıxan insanları, yəni bizləri həbs edir, tutur, represiyaya məruz qalır, təzyiq göstərir. Aramızdakı fərq budur. Məsələ bundan ibarətdir. Etibar bəy, siz də çıxış elədiniz, biz də sözümüzü dedik. Mən düşünürəm ki, bərabər imkanlar yaratdıq. Elə düşünməyin ki, biz iki nəfər olduq ya üç nəfər olduq, siz tək oldunuz. Amma mən sizə kifayət qədər imkan yaratdım danışmaq üçün. Sözünüzü də daha çox kəsmirdim. Əksinə, siz mənim sözümü daha çox kəsirdiniz. Mən əgər sizdə etmək etmərsinizsə, növbəti dəfədə bir gün təyin edə bilərik, danışa bilərik. Lab istəsəniz, dörd nəfər qoşa bilərik, iki nəfər
eyni bir bir düşüncədə olan bir mövqedən çıxış edən insan olsun, iki nəfər sizin mövqedən çıxış edən insan olsun. Bunu təşkil edə bilərik. İstədiyiniz adamları da təklif edə bilərəm. Mən adamlar əgər etiraz etməsə, etməsələrsə canlı yayıma qoşularam. Bu qədər. Sağ olun, olurlar sizə. Bayrağı düzəldin, bayraq arxadaşlıqdır. Oldu, sağ olun. Sağ olun. İzləyicilərə də təşəkkür edirəm izlədikləri üçün. Keçmiş deputat Etibar Hüseynov, mən Tural Sadıqlı, Məhəmməd Mirzəli canlı yayında oldu və sonda Orduxan Teymurxan da qoşuldu. Biz Azərbaycan gündəmini müzakirə etdik və Etibar bəyin bizə sualları var idi. O sualları cavablandırmağa çalışdıq. Təəssüf ki, Etibar bəy bizim suallarımızı çox da cavablandırmadı. Amma düşünürəm ki, növbəti çıxışlarda sual-cavab hissəsi bərabəri uyğun olacaqdır. Gələn dəfə moderatora siz eləyərsiniz, mən sizin suallarınıza cavab verərəm. O da problem deyil. Orxan elə danışdı ki, mən sizin ağzınızı tutub qoymuram sual verməyə ya cavab vermirəm. Nəysə, qardaş, sağ olun.